Salam deyəlim vətənlərim, hər birinizi salamlayıram. Allah sizi var eləsin, Allah sizi bərxudar və bəxtiyar eləsin. Dəyərli həmvətənlərim, canlı yayımımız davam edir. Canlı yayıma başladıq. İki platformada, Qabil Official 1 Telegram səhifəsində, daha doğrusu TikTok səhifəsində və Haqsızlığa Susma YouTube kanalımızda yayımımız başladı. Dəyərli həmvətənlərim, Telegram o qədər dedim ki, elə bugün ağzımda Telegram sözü bitirdi. Telegramımızı reklam edəcəklər indi adminlər. Telegrama çox dəhşətli videolar yükləyəcəyik. Birazdan elan eləyəcəm. Bu hələ birazdan ara-sıra demişəm Telegram səhifəmizi reklam eləsinlər adminlərimiz. Ciddi burada da deyəsən Telegram səhifəmizi burada da Məmməd Əmir Rəsulzadə sağ olsun qoyub ora. Telegram səhifəmizi birazdan reklam edərəm də. O yaxşı 8 saat kasetləri çıxdı. Bilirsiniz də o El Səbərin Türk oğlanla heç kim görməyibdi. Yəni onu mən yüklədim. Sonra müğənnilərin seksi var. Nadir Qafarzadə ilə bir balaca çəkdənə çılpaq videodur. Və Məmməd Bağır Bağırzadənin. Məmməd, hər ikisi iyrənc videodur. Amma baxacam. Çox güman ki, yükləməyəcəm onları. Çox güman ki, onları yaymayacam. Nadir Qafarzadə bir balaca son zamanlar qatıqlasa da, amma yaymayacam. Bütün hallarda o adamlar Azə hökumədir, gündə çıxıb ilham deyib sürtdük kimi, bəziləri kimi cındırdıq eləyən deyillər. O mailə gəlir ki, ona görə də yaymayacam Nadir Qafarzadə ilə Məmməd Bağır. Elə ayıb bir şey yoxdur, biraz Məmməd Bağırda ayıbdır. Yəni, kişidirlər də işlərini görürlər. Qaldı, beynimi qızdırsalar yayaram, amma ehtiyac yoxdur. O adamın videosunu yayıram ki, o adam hökumətlə, məmurlarla bağlı meymunluq eləyir. Oğrəşdi eləyir. Xalqın alın tərini çalan məmurlarla hər cürə irtibata girir, qızmı daşıyır, özü qadındır, onun yatağına mı girir, belə xalqımın alın tərini yeyirlər. O müğənnilərlə mən düşmənəm. Bu saat Şəbnəmin kaseti olsa sıraz yayaram. Məsələn, bu arada Pərvin içini atırlar, amma o qədər ciddi deyil. Düzdür yükləyəcəm, o qədər ciddi deyil o. Amma məsələn, adamlar xoş qədəmin ki olsa sıraz yayaram. Məsələn, deyək də, Damlanın ki olsa bəlkə yayaram. Damla düz axırıncı dəfə xoşuma gəldi, onun İran səfərinə getdi, mollaları ağzının suyunu tökdü, ağzının üstə bir şillə vurdu, gəldi. Amma ki, Damla bütün hallarda hələ ki, mənim zəhləm gedir ondan. Dəyərli əmətələrim, dəyərli soydaşlarım, yenə deyirəm, amma mənə çox adam deyir, filan kəsin seksi çıxdı, atıram sənə. Heç kim baxmıyor. Deyirəm, hökumətlə əlaqəlidir mi? Hansısa məmurla əlaqəli adamdırsa, müğənnidirsə, onu mənə at. Hansısa hökumətlə əlaqəli deyilsə, mənə atma. Atma. Və salam. Dəyərli həmvətənlər. Onun görə dostlar, rahat olsunlar. Qaldı bu Emin Oğalorov barədə ölkədə gedən, hansı ki, bugün burada mesajını verəcəm də, amma bu məni qane eləmir. Çünki məni qane eləyir daha geniş auditoriya, 100 minlər. Məsələn, o gün video ayırmış, 400 mini keçibdir. 2 sutqaya 400 mini, 2 sutqa deyil, 400 mini keçibdir. Ürək 500 minə doğru gedir. 10 dəqiqəlik video, hər oğlun içi də öylə baxış olsun. Mən elə tutuzdururam. Görürəm ki, bu videoda gəlmədi də, bu videonun dalı gəlir. Bu video vuruldusa da, orada 10 dəqiqəlik sözümü 2 cümlə ilə soxuşdururam. İstər məsələn, gördünüz mü? Birincidə fırrada 10 dəqiqə danışdım ki, Putin yerin altdan döyüş idarə eləyəcək. 3 etapda sonra qaçacaq. Görürəm, çatmır da. 3-4 il dedim, çatmadı. Sonra gördünüz, açıq dedim 1-2 cümlə ilə. 3-4 iliyə baxan olmadı. Ancaq açığa gördüyünüz üçün nə qədər adam baxdı. Dəyərli əmətələrim, çox, yəni bütün hallarda istədiyimi yəni çatdıra bilirəm məni qane eləyən kütləyə. Kütlə deyəndə biraz xalq kütləsindən gedir söhbət, ona görə kimsə narazı qala bilməz. Dəyərli əmətələrim, mən sabah üçün Emin barədə bir dəhşətli video yayacağım. Emin Ağalarov barədə o. Deyirlər onun
Daş yağının birini Leyla Əliyeva qopardı damarından, belə damarlı zadı qopardı. Mən ondan bir video yayacağım. Ha, bu oğraş elə bil ki, köpək oğlu elə bil ki, Azərbaycanda kişi yox da düşüb dallaq oğlu dallaq ortaya. Hara baxsan TikTok'a girmək olmuyor, hara baxsan. Neçə dənə, 20 dənə səhifə açdı, pul var da göt oğlu götdə. Göt oğlu göttə pul vardı. Ara baxsan TikTok sayfaları puldan basıb açdırıbdır. Her yerde reklam eləyir. Her yer. Yahudi olmur, kim olur olsun. Onu şəxsən, o biri daş yağında mən axtalayıb rədd eləyəcəm ölkədə. Peysər İlham Əli birbaşa Mehribanla yatır. Birbaşa Mehribanla yatır. Dəyərli vətənlərim, burada gördüyünüz kimi adminimiz, babura qoyuram adminimiz. Bak bura koyuram. Adminimiz Telegram sehpemizi yayıbdır. Bak burada da Telegram sehpemiz. 4-5 dəqiqəlik elsevərin, o kadın cinsiyetini değişmiş elsevərin, aç cinsiyetini penitensiyar xidmətli reisi general leytinat değişti. Türk oğlanla cinsel agə girdiği çok çılpaq videodur. Yani plus 18 di əməlli başdı. 4-5 dəqiqəlik ama buradan ayrılıp ora bakıp tezden kaydın gəlin bura geçsəniz de. Esas mesele ne? Telegram'a abone olun. Telegramımıza bu arada çok memur seksleri gelecek. Mənə ne kadar atıblar? Hele fikirləşirəm. Çok memur seksleri gelecek. Ona göre bak bak ben YouTube'da yaya bilmirəm onlar. YouTube'da uzak başı diye bilərəm ki bu seks var. O da bak. Elsevərin çığırda çığırda Elsevərin ne inirlər bir bakın özünüz. Cinsiyetin değişip yani demek istiyor ki ben seksualam da özü paylaştırıp şerefsizin alçağın. Mehman Hüseynov'un sevgilisi. Mehman Hüseynov da ele verir bak. Mehman Hüseynov da ele petoklu bak. Neyse uzun sözün kısası Telegram'a gidenler gaydın canlar. Linkin üstünden basanda da o linkin üstünden basanda Telegram'ın içinde olacaksınız. Aşağıda katıl var. Katıl yaz. Katılın üstünden basırsan her zaman abonemiz olursan Telegram sayfamızın. Yine deyirəm, çok dəhşətli ölüm hadiseleri ve plus 18 videolar gelecek. Bu aralarda yine bir ona yakın video var, hiç paylaşmak məsləhət bilmirəm. Ama yavaş yavaş geldikçe bakacağım hökumətə bağlı videolardır. Ya xalqın əxlaqını pozan şərəfsizlərdir, onların videolarını yayacağım. Bu belə. Emin ağalar o barədə danışacağam da. Ola bilsin nəsə də göstərdim də Emin ağalar. Amma bilis mən yer eləyir. Yani sözün açığı mən yer eləyir o uğraş mən pis təsir. Biraz dedim ki daha Rusiyadakı sərvətləri gətirir. Göt oğlu göt Rusiyanın çörəyini yemirsən. Niyə gedib şey eləmirsən hə? Nə də o adın səndir? Rusiya üçün savaşmırsan. Putin ağlı yoxdur da. Putin deyə nəysə başım. Yani adamın Yahudi pasportu var, Amerika pasportu var, Böyük Britanya pasportu var. Bütün ölkələrə Emin Ağalarovun pasportu var. Həmən devletlerin vətəndaşıdır. Bu nə tər olur ilə şərəfsiz gəlib Bakıda bu əxlaqsızlıq yuvalarını açır. Çünki həmən ölkələrdə Yahudi də olsa bir tərəfi erməni də olsa Emin Ağalarova həmən ölkələrdə pulsuz elə dəniz kənarında torpaq verən heç bir şərəfsiz bank yoxdur. Yahudi olduğundan dolayı, Metis olduğundan dolayı. Həmin ölkələrdə nə ola pulsuz torpaq sahələri verənlər ilə əxlaqsızlıq yuvası tiksin. Nə ona imkan verərlər, nə də o boyda banklardan qara para, summa axıdarlar. İndi aynı məsələ də xod gedib götünə şillələyibdir Mehribanın. Ana ne bileyim İlluminati belə, Mason belə, Mossad belə. Kim gəlir gəlsin hakimiyyətə, mən Yahudiyəm, mənə toxunan olmaz. Sən öl, sənə donbatma qoyacam. Mən Yahudiləri sevsən də, Emin Ağalıoğlu, sənə donbatma qoyacam. Biləsən burada. Bu xalqın kişiləri ölmüyor, sən gəlib küçük. 2 dənə də birbirini qayıran petux balalarını gətirmisən ora. Bu xalqın iş adamları ölmüyor, ondan da tərbiyəli, ondan da böyük. Ondan da gözəl geniş məkan açan xalqın minlərlə oğlu var, 10 minlərlə oğlu var. Sən haranın göt qurdusan, hə? Sən Emin Ağalarov 200 qramlıq dındığa görə kişi olan döysən, hə?
200 qramlıq amcığa görə kişi olan döysə nə Adil Əliyev kim, Məhərrəm Əliyev kim? Ha? Heydər Əliyevin gəlini olmasaydı Mehriban Əliyeva, Paşayevlər bugün haradaydı? Bütün Tiflis prospekt namzı götünü deməyini satırdı. Orada şərəfli insan var o nəsildə. İlham Əliyev Heydər Əliyevin oğlu olmasaydı Samir Aldonen indi yubqada oxuyurdu, götünü verirdi. Zaten arvadını götünü qumarda uduzmasaydı, başına oynatılıb kasetləri çəkilməsəydi arvadının özünün, bugün İlham Əliyev prezident olmazdı. İmkan verməzdir. Ehtiyatlarını gördülər, ipi keçirdilər boğazına, seks kasetlərini dedilər. İndi Arzunun 200 qramlıq dallağı ağzından çıxmam. Arzunun 200 qramlıq dallağı olmasaydı, nə Arzu deyirəm, o Leylanın, dəli şaydan Leylanın. Emin, sənə deyirəm, o Leylanın 200 qramlıq büzdümü var ya belə dallağı, mıtığı olmasaydı, sən nə vızqırdırdın Azərbaycan, çiydin mən sən? Korokozu da dağıtdı, Putin götümüzü dağıdırdı dədə bala. Xanidanlığınızı başınıza yıxırdı. İlham Əliyev yalvarıb sizin üçün xahiş eləmədi mi? Ev dustaqlığındaydın. İndi də dədən ev dustaqlığındadır. Açılış oldu. Niyə qohum əqraban gəlmədi, Emin? Çünki hamısı ev dustaqlığındadır. Sadəcə İlham Əliyev deyib, nəvələrim darıxır. Piyan vaxtına düşürdü Putinin, deyib, nəvələrim darıxır. Emini burax. Ona görə ev dustaqlığından çıxartdı. Buna bax, götündən başına bax, dallaq oğlu dallağın. Nənəsi erməni göt verən. Bütün hamı bilir ki, Şamaxı ermənisidir. Arazaqalarovun anası Şamaxı ermənisidir. Bunu bilməyən adam mı var? Bir tərəf erməni, bir tərəfi yahudi, bu xalqın kişisi mi yox da? Hacan bazen ikidən bir-birini qayran oğlunla özünü reklam edir bütün saytlarda. Puldan basıb yüzlərlə sayıb TikTok'a girmək olmur bu küçüyün əlindən. Sən öz səni petoq oxşuysan, Emin Ağalarov, səni götümü dağıdaram. Cındır, sənin qaynatığı mənim daşşağımı yiyə bilmirsən. Kimsən, hə? Oğraşın bir oğraş. Xalqın elə bir kişisi yox da, hə? Xalqın elə bir oğulu yox da, hə? Bəlkə səhv deyirəm, dəyərlən vətənəm, Bakının qeyrətli bölgələrində qəhbəxana açır. Deyək ki, mən düşündüm də əvvəl dedim ki, bəs sərmayə qoyur, onsuz da qəhbəxananı uzun müddət işlədənməmiş, biz gələcəyik, əl qoyacaq hər şeyə, devlət əl qoyacaq. Aydın məsələdir. Ancaq, hətta bu qədər də reklam, bu qədər də götverənlik biz gözləmirdi yox. Nədən mehribanı öpür dodağını, alt dodağını öptüyünü də göstərdi, mıtığını. Bu xalqın kişiləri ölməyib və xalqın milyonçı can damardan girən oğlanlarını hamısını didərgin eləyib ölkədən. Gələnin də rəislər banda del belinə minib bütün xaricdəki varidatını satdırmaqla məşğuldur. Bir petux gəlib ortaya düşüb, nə bir ki verir, nə bir şey eləyir. Bütün faizsiz kredi taxır, torpaqlar, dənizi parasını pulsuz, nə bilim, vergisiz, hər şeysiz verdilər buna göt verənə. Eminiymiş, daşşağımın başıymış. İlham Əliyev çum olanda, göt verən olanda, nə tər olar, mən deyən görüm, mən deyəndə bu it cinsidir. Mən deyəndə bizim yap hökuməti, simansız quldurlar it cinsidir, donuz cinsidir. Bunlarda ar namus deyilən şey yoxdur, inanmırsın. Mənə bir dənə Azərbaycan kişisi göstərin ki, onun qızı boşanıb, hətta qohumuna verilmiş qız belə boşansa, onun kişisi gəlib qapısına gəlibdir, ya qapısında çörək kəsibdir, ya qapısında bir sən çay içib. Mənə belə Azərbaycan kişisi göstərə bilərsinizmi? Nə də Emin Ağalarov Arzunu qayırdı, boşadı. Mehriban Əliyeva da onunla yatağa girmək istədi, girmədi ilk başda, qaynanamsan dedi, girmədi. Sonra Rusiyada savaş başlayanda dedi, haranı desən oranı da yalıyıram. Ləcə bir himayə çıxsınlar bunlara. Nə də sual verirəm sizə. Ay ki, darvazadan içəri sənin evindir, sənin mülkündür.
Sənin balaca devletin de ora. O devletin prezidenti sensen. Vitse prezidenti de hayat yoldaşındır. Sənə sual verirəm. Sənin kızın veya düşünmüsən mi, elə bir şey görmüsən mi ki, kiminsə kızı boşansın və yezinə göt verən gəlib evden çıkmasın çölə. Qaynananı da qayırsın, nə bilim, təzdəndən boşanmış olsa da kızı da qayırsın. Hələ, daha da betəri. Emin arva da alıb, birincə mincə şey alıbdır. Bilmirəm, Nəcməddin kızı diyor, tanımırıq zaten, çəkin də görmək. Bilmir kimlə aldı? Qoltuğuna da vurur, bir arvatdan gəlir, hə? Ha? Yoxsa üçüdə bir xan rəhbəri, ənzəl eləyirlər, üçüdə bir xan rəhbəri, yadınızdadır mı? Yoxsa elə Leylanı Viagra'dan atıb, Leylanı, Arzunu, Leylanı, Mehribanı, bir de öz arvadını, qrup baboy, üçüdə bir xan rəhbəri mi qayırır, hə bu? Belə olsa biraz rahatlayarız, ürəyə yatar Viagra'nın biri de birden ürəyə yatar ölər canımız qutarar. Buna bak, ey gəlib ortaya çıx, sanki bu xalqın içinde işleyen oğlan yok uymuş. Sanki bu xalqın hamısı patıyla, zatıyla belə sürsürtü olubmuş bu xalqın oğlanları. Bir dənə emin gəlib, bir dənə ölkədə iş görən emindir. Bir dənə ölkədə iki dənə petuq birbirini qayıran o oğlunu da yanına alıb. Onlar da biznesmen olub, hərəsinin 3 dənə mağazini var imiş. Hərəsi bütün hər şeydən əlavə təmiz 3000 pul alırmış. Hər şeydən əlavə dərkən, emin, sənin ananın arvadının ağzına el Azərbaycan xalqı çırğalasın. Hər şeyini çıxanda dərkən siz vergi verirsiniz. Qaz pulu, işıq pulu verirsiniz. Mən bilən heç icra başçısı vermir. Mən bilən Ramiz Mehdiyə bütün nazirlər, mamirlər, heç kim işıq pulu, qaz pulu, su pulu vermir. Güya sən onu verirsən, yer pulu verirsən, arenda pulu verirsən, ha? Yoxsa pajarının pulunu səndən alıbdır. Baytar alıb, pajarını alıbdır, nə bilim, ekologiyası alıb, təbii sərvəti, o birisi, bu birisi hər nəyi yoxlayan alıb. Hər şey çıxandan sonra deyir 3000 pul qalır. Sənin oğlunun mən başa düşmürəm, magazinin hansı vergi, hansı orqandan bir adam gələ bilər ki, deyirsən hər şeyini çıxan. Ya bizə psixozdan gəlirsən, emin sən daşşağını buraram. Emin sənin ama sənin daşşağını buraram. Çox daşşaqlar vurmuşam. Eşeğin, koçun daşşağını vurmuşam. Yaxşı kökəlsin, dişinin belinə qalxmasın. Sənin daşşağını buraram. Köpək oğlu, quruyub quruyub bu boyda şey olub düşer. Cındır. Xalqın qeyrətli oğlanlarının Niyaməddin kimi, Ənzamin kimi, qeyrətli oğlanlarının İlham Əliyev daşşağını vurdurur, ha? Göttən qoydurən İlham Əliyev, sənin daşşağını vurdurur, mənə göt verən bu xalqın kişiləri ölmür və sən ölsənin göttən qoyaram sənə. Oğraş oğlu, oğraş. Dədəli balalı qayıraram sizi. Dədəli balalı göttən qayıraram sizi. Məştağallarla, mərdəkanlarla elə yaxınlığım yoxdur. Ama çok keyif gelmişliğim var. Görüb götürme zamanəsidir. Cındır oğlu cındıra bak ha. Göt oğlu götə bak ha. Bu Azərbaycan elə bir kişiləri yoxdur ha. Gəlib elə hara baxsan emin, emin iş gör, emin. Bütün televiziyalar emin, emin, emin. Eminin neslinin ağzına soxum. Arvad tərəfinin de, Leyla tərəfinin de, öz tərəfinin de. Emin kimden kimin sikinin başıdır. Emin iyiymiş. Bu ölkənin tək kişisi Emin iyiymiş. Emin iyiymiş. Bütün kanallar Emin'i paylaşır. Her yerde pul basıp Emin'i paylaşırlar. Haran uğraş köpeği oğlu, köt oğlu de o. Üzüne bak kız evezle gayırmak olar o uğraşı. Matişki yok şu. Ölkede sanki. Aa de iş görür, ben balım iş görür. Ne mi? O ans işliyle. Krana minir Emin. Su maşına minir Emin. Ne, suyun içine dizini katlayıp girir Emin. Her yerde reklam, her yerde reklam, her yerde reklam. Paho be. Cındır oğlu cındır. Aya dallak oğlu dallak. Aya dındığa göre kişi olan Emin. Aya dındığa göre kişi olan Emin. Peyser. Kimin onun bunun altından, Robert'in Osman'ın altından çıkan özünü arvad eleyen. İndi de o dallaktan sallaşan. Bir yolu bilirsən nəsən, Emin sən nəsən bilirsən, o Məhəmməd Mirzəli dedi, Mehriban Əliyev o vaxtı mıtığının altından belə üzük sallayıbdır, belə üzük, bəzilər sallayır o dodağından, göbəyindən. Sən bak o Mehribanın mıtığının altından sallanan o
Kalisi olsan, üzüksen, emin. Hem de Leyla'nın mıtığının altından. Çalıp bu şey bu he. Hara baksan emin bu. Kalgın oğlanlarını, didercin eliler iş adamlarını. Ölçüye geleni de müflis elirler. Neler koyurlar. Neler koyurlar. Ne gözele. Bütün bankçılar pulu bırakır. Faizsiz pulu bırakır. Bütün denizin yarısını, limanın yarısını verirler, kurunun yarısını, pulsuz parasız. Bütün suyu kesirler, bütün vadavozları yöneldirler ora. Emin işdir. Elə pul verməsə bir Bakı şəhəri tikim. Elə pul vercinə. Dünyanın ən gözəl iqamətgahlarını tikim mən. Ən gözəl biznes sahələrini tikim. Bax, pul faizsiz, torpaq pulsuz, vergi mergi heç nə yox. Arxada bir dındığa görə bir prezident var. Emin işdir, emin, emin, emin. Sanki ölkədə bir dənə emin var imiş. Nə emin? Sən İlqar Məmmədovun daşşağının qılı dolanmazsan. Emin. Mübariz Məsimov var idi, gəldi Palmali. İmkan vermədilər Kəmaləddinlər, İlhamlar. Mübariz Məsimovun daşşağının qılı dolanmazsan sən, emin. Emin. Rusiyada o milyonçular var ha. Milyonçular var ha. Milyonçular iş adamları Amerikadan, Avropadan, Türkiyədən belə. Onların daşşağının qılı dolanmazsan. Sən nə poxsan ha? Sürtük gədə sürtük. Burada biri yazır Elvin. Qızlar çıxın söhüş var. Hə gicdallaq oğlu gicdallaq. Sizin kanallar, televiziyalarda söhüş yoxdur. Hə? Atmışam odu bax ki nə. Gicdallaq oğlu gicdallaq. Atmışam telegrama bax. Pentensiya xidməti reisinin El Sevərin mıtığını dəyişibdir, bütün seksini hamı baxır. Birazdan Az TV-də yayımlayacaq. Söyüş var imiş. Az TV-də geyindirirlər bir. Aha, tez ol, tez ol, gəldi, gəldi. Hə, o videoları çəkəm mən, hə? Hə? Son zamanlar seks teleseriallar çəkirlər. Mən çəkirəm onu. Mən yayıram onu. Hə? Bakıda elə bir, Bakı nədir? Rayonlarda belə elə bir çayxana tapmaq olmur ki, nəinki yeməkxana, orada qəhb olmasın, şeyşüyü də ortada yemək gətirməsin sağa. Bütün ölkə qəhbəxanaya dönübdür. Qabil danışanda tərbiyəsizlik olacaqmış, hə? Bax o. Yoy adamı yer eləyən, ayıb da, İlham Əliyevin qızını aparıb qayran şaqqıldadan, iki dənə də uşaq peydahlayan, təzdən qayıdıb ölkəyə gəlir özdə arvadınla. Mehribanla öpüşür, Leyla ilə qucaqlaşır, evində qalır, villada qalır. Mehribanla qayrışanda bu boyda həncamə elə bir xarici ölkələr buna baxmır, izləmirlər. Bu boyda peysərlik, devlət səviyyəsində peysərlik utanç sayılmır, bu bizə söyüş sayılmır. Amma Qabil burada deyəndə ki, o mıtıqdan istifadə edib gəlib ölkənin sanki kişisi yox imiş deyə emin ancaq emin, ancaq emin. Bəlkə səhv deyirəm, ay kişilər, bəlkə səhv deyirəm. Ay millər, biznesmenlərə imkan vermədilər, hamısını müflis elədilər. Elşad bax o da çöllərdə, Mübariz Məsimov çöllərdə, Rusiyada kişi adamlar, Amerikada kişi adamları, İlqar, Məmmədovdan belə, hamısı çöllərdə iş adamları. Mələr qoyublar, hətta məmur olub iş adamı kimi əlinə pul salanlar belə indi vəzifədən çıxdı, vəzifələrdir, qohum iş idarə edir. Hamısını didərgin salıblar ölkədə, ancaq mehribana bağlı. Şirkətlər, obyektlər işləyir. Gətirib emini, emin, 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 hara baxsan emin. Sanki bu ölkədə bir dənə emin işləyirmiş. Birazdan prezidentliyə namizəd versə heç şaşırmayın. Ya hansısa bir emin vəzifədə iqtisadi inkişaf naziri zadı olsa şaşırmayın. Ha bugün gördünüz nə məlumat paylaşıldı? Gördünüzmü? Görmədiniz? Prezident qızlarından birini Rusiyaya səfir göndərir. Polad Bülbüloğlunun yerinə. Polad Götoğlunun yerinə. Polad Götoğlunun yerinə Prezident İlham Əliyev qızlarından birini səfir göndərir. Qız əskəri aparası deyirlər ki. Gedəcək ora. Kimlə Putinlə cütləşməyə? Səfir göndərmir. Ay ki, ay qardaş. Ay, qanmırsınız siz. Mən nətər qandıracam sizə?
ona görə İlham Əliyev Dədəli Balalı 55 ildə prezidentdir. Ay, hanı Heydər Əliyev? İlham Əliyevin evlatlarının biri həmişə Putinin yanında girovdur, girov. Girov. İndi də qanuni şəkildə qızını göndərir ora. Çünki Putin gəlir bura. Bura Azərbaycandan idarə eləyəcək döyüşü. Polad Bülbüloğlu nə oldu da pensiya çıxmadı deyib Amerikada istirahət eləmədi. O Dubai'da zaten hər yerdə vardı obyektləri. Nə oldu gəlir Azərbaycana deputat? Nə oldu? Nə oldu o yeri verir prezidentin qızına? Nə oldu? Çünki Putin sentyabr sonu ya oktyabrda Azərbaycandan idarə eləyəcək Ukraynadakı döyüşü. Daha doğrusu o uğursuzluğu o Rusiyanı Azərbaycandan parçalayacaq. Qızını da ora girov göndərir. İlham Əli orada FSB saxlayacaq. Putinin başından bir tükəsçi olsa İlhamın qızı da FSB-nin əlində olacaq. Nə qədər hamısı hansısa bir güclərə bağlı olsa da aranı qarışdırmaq istəyən və yaxud alternativ qüvvələr olur. Hər yerdə var bu. Hər yerdə var. Nəysə, əzəm vətənlərim, dəyərli soydaşlarım, bəyənin yayımı paylaşın. Düz deyə, biz burada dərdləşir, ürəyini istəyən yaza bilirsiniz, zəngili ürəyini istəyəni deyə bilirsiniz. Mən də ürəyimi istəyəni deyə bilirəm, açıram, şübhələrimi də deyirəm, aldığım məlumatları da deyirəm. Ay kişilər, bir nevşat zəng elimə, bir nevşat. Ay səni, gidi səni, Elşad, qardaşım Elşad. Elşad deyir ki, qabir deyir, bunların sonuna az qalır. Mən elə bilirdim deyir, bunlar gec gedəcək qabir. Sənə həmişə deyir, belə pis şey eləyirdim, da münasibət bəsləyirdim, bunların ömrü az qalır, zəb belə. Ancaq indi baxıram, ölkədə iki dənə dəhşətli bir istiqamət var. Bir istiqamətdə İlham Əliyevin sonu çatır və sonu çatdığına görə də İlham Əliyev, sən deyirdin, Zəngəzur savaşıza girəcək, ölkəni, get-a-getdə ölkəni təhvil verəcək. Bax, hamısı bir-bir deyir ortada dindi. Bütün deyir, kanallar Zəngəzur savaşını təbliğ eləyir. Ay kişi, deyirlər, Naxçıvanda savaş var. Nəm iki gündən bir ya gündə ateşə tutulur. Pox yiyirlər. Bir dənə erməni güllə də atmır. Gülləni atan ancaq İlham Əliyevin tolalarıdır. Heç onu da atmırlar. Yalandan deyirlər Naxçıvandan ateş açır. Elə bir nəfər durur əsgər göyə, dırrrt bir dənə atır göyə. Dırrrt atır o kətdən dedi. Bu danışandan sonra kətdən də biri çəkir. O da atışma gəlir. Bax, biri göyə dırrrt göyə. Atır və salam. Və salam. Nədir bu atışma? Savaş ab havasında əhval ruhiyyəsini daim ön planda saxlamaq və bu yaxın vaxtlarda Zəngəzura girmək. Ay ki, mən deyirəm. Ay ki, o qədər dediklərim haqqını tapır ki, dəqiq olur ki, deyirlər qabil İlham Əliyev hər şey düz çıxdı, deyirlər İlham Əliyev Qarabağ aldı qulağı o kəs. Ay yaramaz oğlu yaramaz. İlham Əliyev Qarabağı aldı deyən adam, İlham Əliyev Qarabağı alıbmış kimi görüntü yarattı. Halbuki bir dənə evə kupça verilməyib. Yalandan deyirləri yapardı o heyvanı dama dolduran kimi. Yaylaq qışlağa. Bir dənə, bir sot torpağa sənət verilməyib. Cəmatın atasından, babasından qalmış. Ən azı 36 sotdan paylanırdı o vaxt torpağı. O vaxtın kişiləri bilir, heç 24 sota düşməmişdi. And olsun Allaha ki, heç bir sot torpağı atadan qalma torpağı vermirlər. Bir sot torpağı vermirlər. Musa Laçınsızdan hörmətli adam var o tərəfdə. Təhdik oğlanlar var hörmətli, biri də Musa Laçınsız. Özdə media özdə qorxurlar ondan, çəkinirlər onu. Musa Laçınsız dedi, mənim dədədən, babadan qalan nə bilim nə qədər sot torpağın ikizə sotunu verin, satım onu, kreditimi ödüyüm, ödəyəmirəm. Ona belə sənət verməyiblər. Musa Laçınsız neçə vaxt cırdı, dağıtdı, özü parçaladı, lezbaladı ki, mən Qarabağ savaşmışam Qarabağda, birinci, ikinci Qarabağ döyüşündə. Mən qaziyəm. Mənə pulsuz portal verin. Mən Şuşanı ziyarət eləmək istəyəm. Getmək istəyəm Şuşaya. Pulsuz portal alacaq. Mənlə də danış. Dedi, qabı, dirənəcəm. Bir ildir pulsuz portal ala bilmirəm. Dirənəcəm Şuşaya portal alacaq. Düzdür. Əsas yoldan buraxmırlar. Gəlib.
Laçına gələ bilsəm də deyir, mən Şuşaya portalsız gedəcəm. Adamı tutdular, basdılar içəri, amma portalsız 180 manat portaldır, portalsız onu buraxmadılar. Ay kişilər, ay İlham Əliyev Qarabağ aldı deyən Qandon oğlu Qandon. Mənim köhnə izləyicilərim yazın, yazmayan şərəfsizdir, yazmayan əclafdır. Kim mənim bu ağzımdan dəfələrlə eşidibsə o adam yazsın. 6 il bundan qabaq bar bar bağırmırdım mı ki, ay millət, İlham Əliyev gedəndə Azərbaycanın müstəqilliyini bitirəcək, müstəqilliyini əldən verəcək, ölkəni qana bulayıb gedəcək. Bunu deyirdim mi mən? Deyirdim mi mən? Mən deyirdim mi? Sizi Allah'a ant verirəm, kim bunu mənim ağzımdan eşitirdi, tez-tez yazsın, mən yazsın. Ay kişilər, indi baxın, baxın. Bu anda polislər piyan olub 15 yaşında uşağı aparırlar təcavüz eləməyə. Bəhanə də atam müxalifətçidir. Qardaş, o yanda rəis iki nəfərin üstündən keçir, ortadan bölür, öz də ən tanınmış həkimi. Qardaş, elə bir rayon yoxdur, elə bir gün yoxdur, elə bir şöbə yoxdur. Həmən günü onlarla xalqın nümayəndələri günahsız zorlanmasın. Bu saat hər şöbələrdə, hər polis idarələrində tərtər hadisələr davam edir. Ay mənim əzizlərim. Ay mənim canlarım, birbaşa İlham Əliyev Azərbaycan polisini xalqa qarşı qısqırdıb və polis xalqa qarşı müharibə elan eləyib. İlham Əliyev, əgər belədirsə biz də sabahdan təbliğat aparaq, yabayla, baltayla, baltalayın, yabalayın deyək. Problem yoxdur. Bir il ərzində 42 dənə polisin cinsi orqanı kəsilib, xəbəriniz olsun. Bir il ərzində 42 dənə polisin cins orqanı kəsilib. Kimisə arvadınla tutulub, kimisə qızınla tutulub, kimisə gəlinlə tutulub. Bunu sizdən gizlədirlər. Bax, 2 ay ərzində 357 dənə polis, bax mən deyirəm ha, 2-ci ay ərzində təhcə mühafizə polisindən 257 polis ərizəsini yazıb işdən getməyə. Görün, nə qədər şərəfli polislərimiz də var bizim. Əziz həmvətənlərim, dəyərli soydaşlarım, indi baxın, Qarabağı verib biz kimi görüntü yaratdılar, amma heç kimin heç atadan qalma torpağını vermədilər. Şamyanın torpaqlar o biri bacısı oğlundan, bu biri bacısı oğlunun əlinə keçdi. Ermənilərdən təmizlənən Qarabağı İlham Əliyevdən almaq olmur, Putindən almaq olmur. Dünyanın 72 lazımsız ölkəsinə vizasız getsək də, öz torpağımızda viza ilə gedirik. Portal demək viza deməkdir. Daxildə portal olmur, viza olmur, portal olur. İndi sizə deyirəm, can Azərbaycan xalqım, bu başqa məsələdir. Polislər savaş elan eləyibsə problem yoxdur. Biz də deyək, harada polis tutduğunuz daldan baltanı qoyun. Ha, yabanı qoyun. Biz də belə təbliğat apara bilərik. Əgər İlham Əliyev kişi kimi savaşını elan eləyirsə, kişi kimi savaşını elan eləsin. Bir, İkincisi, bax buradan deyirəm. İkincisi, Qarabağı aldı İlham Əliyev deyənlər, bir sot torpağa sənət verməyən, bir evə kupça verməyən İlham Əliyev. İndi də erməniləri Qarabağa gətirir. And olsun Allaha deyirəm. Putinlə İlham Əliyev razılaşıbdır Bakıda. Ermənilər Qarabağa qayıdacaq. Ancaq Zəngəzur söhbəti sülhdən ya da müharibənin həll olunandan sonra o da bu il həll olunmalıdır. Bu il həll olunmalıdır. Ən gecə noyabrda savaş başlamalıdır. Dəyərli əmətələr, dəyərli soydaşlar, mən deyirdim ha savaş başlayacaq. Kop düşdü də İlham Əliyev yalvar yaxarlar da kopa görə. İndi Putinin qırmızı cizgiləri tapdalansa tez başlayacaq. Tapdalanmasa noyabr ayında kopdan dərhal sonra savaş başlayacaq. Əziz əmətələrim, birbaşa Ermənistan Rusiyanı ölkəsindən çıxardır. Birbaşa Paşinyan dastoyn adamdır, kişi adamdır Paşinyan. Paşinyan Rusu ölkəsindən rədd edir. Birbaşa Amerika qüvvələrini ölkəsinə gətirir, yox artıq gətiribdir. Daha da genişlənir. Dəyərli əmətənlərim, İlham Əliyev birbaşa Azərbaycanın müstəqilliyinin içinə etdi. Oy, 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 nə desə yaxşıdır. Aya, mən sizə subut göstərirəm. Mən sizə subut göstərirəm. Ay ki, subut. Mən yalan demirəm. Putinin sözçüsü Maria Zakharova. Putinin sözçüsüdür zaten.
Putin'in sözü olmasa Maria Zakharova'dı, Peskov'du. Hamısı Putin'in sözcüsüdür. Lavrov'un özü. Bakın dostlar, bakın. Maria Zakharova ne dedi? Ne dese yaxşıdır bugün. Maria Zakharova ne dese yaxşıdır bugün. Size göstereceğim zaten. Narahat olmayın. Maria Zakharova bugün deyip ki, dostlar, bugün deyip ki, Maria Zakharova bugün deyip ki, Qarabağdan ermənilərin qovulması etnik təmizlikdir. Etnik təmizləmə prosesidir. Bu nə deməkdir, bilirsiniz? Bu genosidin başqa növüdür. Bu bir növ genosiddir. Yəni o deməkdir ki, bir 20-30 ilə, 10 il, 15 il, 20-30 il bundan sonra çıxacaq deyəcək ki, sənin qoşunların girmişdir Gorusa qafana. Gorusa. Mənlik də öyləydi. Putin çıxdı dedi ki, mənim sülh məramlarım olan yerdə vəziyyət bombadır. İndi bir neçə ildən sonra çıxacaqlar, deyəcəklər, siz genosid eləmişsiniz. Bax, Putin sözçü Zakharovanda bu çıxışını qoyacaqlar, baxın. Bu çıxışını qoyacaqlar. Ala, baxaq. Görək, ya video formatda verəcəm. Ha, görək video formatda var. Ala, ala. Baxın, bugünkü çıxışıdır Zakharovanın. Baxın. Alo. Alo. Ay itten emele gelen imkan verdi. Ay oğraş köpeği oğlu. Bakın. Bakın etnik temizleme. Bakın. Bakın. Görüyorsunuz mu? Ну, вы знаете, я по поводу этнических чисток, честно говоря, по-моему, мы с вами на эту тему уже беседовали, задавала вопрос, были ли какие-то, так сказать, выводы сделаны представителями международных организаций, которые уважаются в Армении на этот счет. Вы даже тогда, когда мы это обсуждали с вами, полгода назад не могли мне привести ни одного решения или ни одной оценки. Делемеден başına ben bu из-под пера. İstemirəm mən bunu verəm. Ba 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 etnik təmizləmə. Ofisialını deyiblər ha. Birbaşa Putin. Görürsüz etnik təmizləmə. Bu da Zakharova da danışır onunla. Bak başına da yazıblar. Da mən bunu vermək istəmirəm. Həm qurallara ziddir. Ay kişilər. Ermənilər deyir. Bizim müttəfik olan, sayılan, dırnaq arası İlham Əliyevin müttəfiqi gedir burada silah sazişi, hər cürə sazişi imzalatdırır İlham Əliyevə. İlham Əliyevi 11 metrəyə qoyur İlham Əliyevi. Gedir oradan da ermənilərin tərəfinə bəyanatlar verirlər. Dəyərli həmvətənlərim, dəyərli dostlar. Belə şey olar mı? Belə şey olar mı? Bu gün burada nə yazır? Ermeniler yaydı diye. Ha, Ermeniler de yaydı. Bu zaman Ermeniler de yaydı. Bu zaman etnik temizleme. Ermeniler de yaydı. Ay kişiler. Ay kardeşler. Bugün. Bugün. Bizim neftimizi, gazımızı elimizden alan, bizim neftimizin, gazımızın üzerinden neftini, gazını satan İlham Əliyevin ağa babası Putin birbaşa etnik temizleme deyir, genosid aparmışsınız deyir. Putin birbaşa genosid aparmışsınız deyir. Etnik temizleme ne demektir? Hani be bu bizim müttefikimiz idi. Hani bizi Zengezur'a savaşına soğup elə bir oradan da özüne koridor, ipek yol açmak istiyor. Ne ter olur elə bu? İlham Əliyev qabağında nə tərif bürüşüb durur. Belə prezident olara mən başa düşə bilmirəm. Necə olur ki
Lukashenko da Rusya'ya bağlıdır. Nece olur ki Lukashenko sözünü diyebilir? Lukashenko Putin'e karşı istenilen sözü diyebilir. Nece olur ki Tacikistan'ın prezidenti Putin'e karşı istenilen sözü diyebilir? Sesini kes de diyebilir. Nece olur ki Kazakistan'ın prezidenti Tokayev de diyebilir? Nece olur ki bu boyda milyarlar vere İlham Əliyev çum odur ki çum odur? İlham Əliyev çum odur ki çum odur? Necə ola bilir axı? Mən sizə sual verirəm. Dəyərli həmvətənlərim, dəyərli soydaşlar. 4000-dən çox insan bizi izləyir iki platformada. Bayaqları 5000-ə yaxınlaşmışdır. 5000 insan izləyir. Burada deyilənlər heç arada deyilmir. Deyilirsə də bu tonda deyilmir. Bu motivdə deyilmir. Bu nətər müttəfiq idi, nətər Qarabağın alınması idi. Ay kişi, xəbəriniz var mı dənizdən silah və texnikalar gəlir artıq? Var mı xəbəriniz? Xəbəriniz olsun ki, artıq dənizdən silah və texnikalar gəlir. Nasoslu daxil bir neçə Bakıda ruslar yerləşib hərbi hissələrini yerləşdirirlər artıq. Daşınıb gəlirlər. Ermənistan birbaşa Amerika müttəfiqi oldu. Rusları çıxardır, biz də rusları gətirib içimizə soxuruq. Hamı, bütün xalqlar, bütün prezidentlər aralanmaq istəyir bu yaramaz Rusiya imperiyasından. İlham Əliyev daha da Türkiyəyə də tüpürdü, Əli Kərimli demiş. İki devlet bir millətdənsə, iki millət bir devlet oldu. Baxın, bugün Əl Cəzirə kanalı, bugün bütün dünyanın aparıcı kanalları, bugün Əli bəy Kərimli, bugün Erdoğan'dan belə bütün Türkiyə mətbuatı, hamısı artıq İlham Əliyev Azərbaycanın müstəqilliyini itirdi. Azərbaycan artıq Rusiyanın bir forpostudur. Rusiyanın bir quberniyasıdır. Əl Cəzirə nə deyir bilirsiniz mi? Bu yaxın günlərdə deyir, Rus ordusunu Bakıda görəcəksiniz. Ay qardaş. Siz de tutmuşsunuz ki İlham Əliyev size Qarabağ aldı. Ay kül sizin başınıza İlham Əliyev Azerbaycan'ı verdi elden. Qarabağ oldu bak bombalan boş kalıftı. Bombalan boş kalıftı Qarabağ. Kimin yolunu gözlüyor? Ermənilərin. Hele İlham Əliyev Ermənilər için abadlıq işleri de görür. Stadyonlarınız adı düzeldir. Abadlıq işleri. Sabah Ermənilər hamısı qayıdacak. Polisler ezamiyyata gedirlər. Oranı koruyurlar. Koruyurlar oranı. Ki Ermeniler gelsin. Gördü Siyavuş Novruzov ne dedi? Biz dedi yalandan değillerdi. Biz Qarabağ Ermeniler için koruyuruz orada hiç neye el uzatmırıq. Hiç kimin kapısını açmırıq. Yağmalama etmirik. Değerli vatanım. Şimdi bakın siz. Qarabağ boş saxlayıblar Ermenileri gözlüyorlar. Sabah oraya Ermeniler gelenden sonra ne olacak? Etnik temizlenen Rusya en yakın bir cedinin müttefiki kalıb İlham Əliyev. Bak İlham Əliyevin bir cədinə müttəfiqi qalıbdır. İsrail də artıq başqa yoldadır İsrail. Mən bilirəm də. İsrail başqa yoldadır artıq. Bir də ki, mən gəlin prezident olum, Əli Kərimli gəlsin prezident olsun. İsraildən olan əlaqələrimiz indikindən qat-qat üstün olacaq. Ən yaxın dostumuz, ən yaxın müttəfiqimiz İsrail olacaq. Ya Türkiyə olacaq, Almanya olacaq. Ukrayna olacaq. Putin'den başqa, İran Molla rejiminden başqa, hər kəs olacaq. Müttəfiqimiz. Yaxşı, sual ortaya çıxır. Sual ortaya çıxır. Ay İlham Əliyev. Ay İlham Əliyev, mən 6 il bundan qabaq elə belə demirdim. Ha İlham Əliyev gedəndə bütün Azərbaycanın müstəqilliyini məhv eləyib belə gedəcək. Bax, yenə deyirəm, İlham Əliyev xüsusi qrupları var ölkədə. İlham Əliyev qaçası olsa, bütün o alov gülleleri, onların hamısı sütunların üstünde de bilirsiniz. O kubikvari nazirlik binası, Maliye Nazirliği var orada təzə tikilən, o dönem bina. Onların hamısı trotildən partladılacak. Bak deyirəm ha, İlham Əliyev gedəndə qaçan gecəsi. O binaların hamısı partladılacak. Çox metrolar partladılacak. Çox yerler partladılacak. Metro ola bizim partladılmadı.
Çox yerlər partladılacaq. Avtovağzaldan belə. İlham Əliyev qaçanda hər yeri partladıb qaçacaq. Partlatmağa çalışacaq. Amma İlham Əliyev bir dənə partlayış eləyərsə, onun bütün sülaləsini partladaram. Dəli vətənlərim, dəli soydaşlarım. İndi baxın siz, dəyərli dostlar, Qabil düz mü deyir, səhv mi deyir? Qabil düz mü deyir, səhv mi deyir? Bircə dənə İlham Əliyev güvəndiyi Putindir. Türkiyə ilə də əlaqə etdi. Ay, məhv oldu, gedibdir. Xarici İşlər Naziri gedib Ceyhun Bayramov. Hə, Hakan Fidanla danışmağa. Hakan Fidan deyib ki, aaa, sizə dəhşət şey çatdıracaq, bəyənin, bəyənin, tıklayın, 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 tıklayan əllər var olsun. Əlini daşınatda qoyan var olsun. Tıklamayanlar, zəhmət çəkməyənlər burada. Sizə Allah o baboş kimi oğul, elsəvər kimi cinsiyyətini dəyişmiş qız qismət eləsin. Dayanmadan tıklayın, dayanmadan tıklayın. İndi sizə nə danışacağım? Boo! Erdoğan oğlunu göndərdi. Erdoğan oğlunu nəyə göndərdi bilirsinizmi? Allah, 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 ay Allah. Nə göndərdi, neynədi bilirsinizmi? Bülent Erdoğan gəldi, nəyə gəldi bilirsinizmi? Allah, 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 az sonra, az sonra, az sonra, az sonra. Nələr deyəcəm, nələr? Dəyərli vətənlər, hələ Ceyhun Bayramovu qutaraq gecək Bilala keçərik. Ceyhun Bayramov gedib ilim yaratmaq üçün, Əli Kərim də deyir, mən bir düşündüm ki, bir fayda olar dostluğumuz, yenə də qardaşlığımız, yenə bir balaca soyuqlar, arada buzlar əriyər. Ancaq Ermənistan Türkiyə deyib ki, qərbin istəyi, Amerikanın, NATO-nun qərbin istəyinə qarşı çıxma. Çıxma. Gəl bu torpaqlardan erməni çıxmışkən, qismən də olsa, ərazilərimiz bəlli ikən, Paşinyan da Ermənistanın başında olmuşkən, Paşinyan kimi lider bir də gəlməyəcək. Paşinyan da 86-cı il Rusun vaxtındakı sərhədlərimizi tanımışkən, tanımışkən, gəl, neynəyək, neynəyək, üç tərəfli sülh müqaviləsini, ərazinin delimitasiyasını, nəbdən bütün hər şeyi imzalayaq, masaya otur, üç tərəfli masaya. Üç tərəfli masaya, gəl otur. Və Ceyhun Bayramov nə deyibdir? Mən dedi, təmsilçiyəm deyib İlham Əliyevin. İlham da Putinin təmsilçisidir. Biz Yerevanı vuracaq. Bəli, bəli. Bu dəfə deyib ki, biz Zəngəzura da girəcəyik. Paşinyanın devrilməsi üçün Yerevanı da vuracaq. Rusiyada İlham Əliyev Putin gələndə İlhamla hesablaşıblar, hesablama aparıblar. Ki, Ermənistan əhalisi keçən Əli Kərimi 17% paylaşmışdı. Paşinyana inamı etibarı qalan cəmi 17% erməni qalıbdı. İndi isə 14%-dən aşağı düşübdü. Yəni, fikir verin dəyərli vətənlər. %86% erməni Paşinyanı istəmir. Artıq görür ki, onlar İrsi, imperializm, necə də işğalçı, belə də, belə prinsipdə olan xalq, onlar körü-kötüyü olmayan, onların tarixi, dərin devləti, Kim Kardashian'ın götünün dərinliyi qədər yoxdur. Amma çox arzular eləyirlər o ermənilər. Çox böyük şeylərin peşindərlər. Krasnodar bizimdir deyir, gəd deyirlər San Francisco, Kaliforniya ştatı bizimdir deyir. Gəd deyir o Fransanın bir hissəsi Lyon Terre-Bouterre-lə bizimdir deyir. Yəni, sabah Mars'a çıxsalar Qızıl planetə deyəcək, Qızıl planetə bizim o vaxtda dağlar çıxmışdı buranı, fəth eləmişdi. Ay kişilər, ay qardaşlar, ay başılar. Putinlə İlham Əliyev qərara gəldi ki, Zəngəzur savaşı əsnasında Yerevana raketlər atılacaq, keçmiş İrəvanımıza, indiki Yerevana raketlər atılacaq.
Ve bir neçe raket Yerevan'a düşse Paşinyan devrilecek. Benim aldığım informasiya budur. Artık Yerevan'a raketler atılacak. Bir neçe raket atılacak Yerevan'a. Ermenistan'ın büyük şehrinden. Şey, ola bilsin Kiravakan, Spitaka. Olabilir. Bir neçe raket atılacak. Cemaat Paşinyan üstüne daha çok gelsin. Silahlı tokuşma ne olur olsun Paşinyan devrilsin. Neyse yeni savaş hazırlığı peşinde olsun bunlar. Çeçek biz buna bu şeye. Erdoğan oğlu Bilal neye geldi bilirsiniz. Allah Erdoğan ele bir Erdoğan ki. Vay vay vay. Bütün bilirsin Her şeyini yitirmiş adamdan korkcuna. Baha. Ağıldan çem. Her şeyini itirmiş adamdan korkcuna. Erdoğan'da ağıl yoktu. Bunu hamı bilir. İmam Hatip kursu kurtarıptı. Bir de enini stokumayıp bir de askerlikte dolmuyor hiç. Erdoğan her şeyini itirip. Erdoğan neyi var idi? Bütün ordu NATO'ya bağlı ordudu. Erdoğanlık değil. Türkiye'nin iktisadiyatı sıfırın altındadı. Değil. Ölçe çöküktü. Değerlemeden Erdoğan'ın imici o kül oluptu. Paylaşırlar her yerde. Dünenki sözü bugünkü tutmuyor. Ne bileyim. Erdoğan bütün imicini yitirmiş Erdoğan. Orta Doğu projesinin içine sıçmış Erdoğan. Yani hiç ne? Yani Putin görürsün ne derdi. Ben 20 ilden artık prezidentlik döneminde 3 tane uğrum var. Onun biri Karabağ'dı. Biri Kırım'dı. Bir de bilmem Donetsk diye sen derdi. Lugansk yoksa Pribaltika'dı. Her neyse ne zevziyirdi. İndi Erdoğan'ın bu boyda illerde uğuru nedir? Yol çekir, Avrupa şirketleri çekir, çöpünü de tikir. Tıkır tıkır 50 il, 100 il pulunu alır. On sana derler. Sabah biz de gelir prezident Azerbaycan'a. İstenilen işi görürler, özleri pul koyurlar, özleri görürler. Bir gepi harcımız çıkmaz. Ancak o yolun parasını 50 il alırlar. Vesselam. Ben öyle şeyleri ölçüye yakın koymaram. Benim her türlü resurslarım var. Değerli emetelerim, Azerbaycan kimi ölçede de, ben yolları pullu hiç vakti elemerim. En ucuz her hava bileti, hem avtobüs bileti, deniz nakliyatı, demir yolu, uçaklar en ucuz Azerbaycan'da olacak. Çünkü neft bizde, gaz bizde, elektrik, enerji bizde. Vesselam. Ve size emin ederim ki o pervanelerden enerji alırlar. O bir tane pervane bir kendi işıklandırabilir. Bir pervane. Bütün Bakı'da, bütün binaların kirişalarında enerji almak için lazım olan bütün sistemler kuraştırılacak. Piteler o bile bir görmüşsünüz de hariçte ve belki de Azerbaycan'da da var. Ve Xəzər Dənizi'nde daimi küləklidir. O pervanelerden koyulsa bütün Azerbaycan'ı çok ucuz şekilde elektrik enerjisinden temin edilecek. Buna başka uzun sözün kısası Erdoğan'ın oğlu neye geldi? Bak ha Erdoğan gelmir. Erdoğan salam vermir. Erdoğan küsüptü. Erdoğan barış çelleğidir. Erdoğan da bilir ki Beşer Esed'den alınmadı. Irak'a girmek olmadı. Alınmadı. Hara girse de Erdoğan bir dene Azerbaycan'a girse Türk halkı diyecek ki ehsen kardeşimizi Rusların caynağından kurtarmak lazım idi. Bir dene Erdoğan'ın Azerbaycan'a girmeyine halk okey diye bilir. Galan Erdoğan hara girse inqilab olacak. Erdoğan'ı devirecekler. Heç ne. Bir dene Erdoğan Azerbaycan, Qafqaz Erdoğan'a tapşırılıbdır. Amerika'dan dəfələrlə bəyanat veriblər. Qafqaz Erdoğan'ın kuratorluğundadır. Orta Doğu projesinin içinə sıçan Erdoğan o vaxtı Bəşər Əsəddən danışdı. Bəşər Əsəddən. Bax, söhbəti deyirəm ha sizə. Söhbəti deyirəm ha sizə. O vaxtı Bəşər Əsəddən danışdı. Bəşər Əsəd dedi ki, baxa, baxa. Beşer Esed'in iki tane ağası var idi.
biri Putin, biri Erdoğan. Mənim balaca kardeşim deyə-deyə Bəşər Əsəddən dostluq eləyirdi, kardeşlik eləyirdi. Erdoğan Bəşər Əsəddən danışdı. Dedi ki, icazə ver, Türk ordusu girsin Suriyaya. Bura nə IŞİD girə biləcək, nə də bir şey. Türk ordusu girib səni müdafiə eləyəcək. İcazə ver. Bəşər Əsəd dedi, üzdə dedi, hə. Erdoğan da gəldi. Həmən vaxtı hə deyən kimi telefon götürülməli idi, hə deyən kimi. Telefon götürülməli idi, hə deyən kimi. Elə masadaca ordu sınırı keçməli idi. Hava qüvvələrindən desantlar gəlib tökülməli idi. Bütün Dəməşq, bütün Şam hərbi bazaları, hərbi aerodromları ələ alınmalı idi. Başqa ölkə girənməməli idi. Ancaq Erdoğan götünü dəbərdənə kimi, təzkirə imzalayana kimi, bu məclisə keçənə kimi Putin sırası soruşdu. Putin kəşfiyyatı var axı. Putinə mərzu elədilər ki, Əsəd Erdoğana razılıq verir. Putin də götürdü. Əsəd razılıq vermisən sən? Dedi, hə. Dedi, o gələnə kimi mən sənin yanında olacağım. Gecə ilə gəldi Rus ordusu töküldü Suriyaya. Erdoğan götünü dəbərdənə kimi Rus gəldi ora girdi. Vəssalam. Yəni Amerikanın etimadını Erdoğan burada itirdi. Erdoğan girməli idi. Lap hava qüvvələri gətirmişdi, eləmi? Sən mənə dünən söz demədin. Hər halda çəkiliş zad da olub da. Basıb girməli idi orada bir balaca desant qüvvələri Rusu onda vurub tullamalı idi. Axırı ki iş bu yerə çatmamalı idi. İndi Suriya gül kimi dövlət olacaqdı. Deyənəmətənə. Uzun sözün qısası. Erdoğanın oğlunun gəlməsinin başqa pərdə arxası məqamları da var. Yəni, mən əsas məqamı deyəcəyəm. Ancaq detaylı şəkildə sabah ya bir seçin generallarla danışıb elə deyəcəyəm. Amma onu deyə bilərəm ki, onu deyə bilərəm. Birinci qıraqdan baxıl Erdoğan gəldi. Mahiyyət itibarən hamı danışır da yuxarıda generalitet səviyyəsində ki, Erdoğan olur gəldi. Haqq hesabını almağa. Haqq hesabı çürütməyə. Vəssalam. Vəssalam. Bu şey bizə qədər gəlib çatır. Biz də bunu zaten dərk edirik. Amma sabah şey, konkret harda nə qədər pul, harda nə qədər gəmi, harda nə qədər nə məsələsi var. Dəyərli vətənlərim, Erdoğanın oğlu gəlibdi. Gəmilər var idi, ha gəmilər. Amerikan əleyhinə neft daşıyan o SOCAR-la əlaqəli Xəzər dəniz gəmiçiliyi var idi, ha gəmiçi o Həzz Aslanovun nəvəsi, qızını, nəvəsini alan o general. Mən o gün danışdım. Opşum, bütün Türkiyələrdəki layihələr, baxın ha, Erdoğan İlhamla danışmır. Zaten Xarici İşlər Nazirinin görüşü də poka döndü. Tamamilə əks mövqeydə dayandılar. Artıq bütün Azərbaycan televiziyalarında Türkiyə əleyhinə, qardaş dövlət əleyhinə propaganda aparırlar. Neymiş, neymiş? Türkiyə giribmiş, o giribmiş, bu giribmiş. Azərbaycan zabiti döylənmə. Azərbaycan zabiti döylənmə. Mən bilirəm, hasa o yekəqarın zabitləriniz gedib girib, ha? Ay İlham Əliyev, oğraş gədə. Ay oğraş gədə. Sana deyirəm, əmə. Ha, vermişik. 3000'den çok şehit yok. 9700 şehit vermişik. Bəli, Türk'ten aldığınız bayraklar da Ruslar idare edibdi. Özümüzü vurublar. Bəli, bütün generalların dişinde çip olubdu. Bütün spesnazın batinkasında çip olubdu. Çiplər vasitəsilə koordinat təyin edilib bir güllatmadan qrupları qırıblar. Mənim təkcə Telegram səhifəmdə 137 video var ki, ən balaca tağım səviyyəsində bölmələrimiz bir güllatmadan koordinatlarla vurulub qırılıblar. Türkiyə olmasaydı bir addım irəli gedə bilməyəcəkdim. Mən deyirəm bunu. Türkiyə F-16'ları buradaydı. İran qarşımıza çıxmışdı. Türkiyə barmaq silkələdi. Danışığımız nə olur Putin? Putin gözünə qardandan sonra İrana barmaq silkələyəndən sonra mən bildiyim, tanıdığım komandirlə 22 nəfər İran əsir götürüb, mən bildiyim 22 nəfərdir, çox da ola bilər. Əsir götürdü İran çəkildi arası keçdi o izi təzdənlə. Türkiyənin F-16'ları olmasaydı, Türkiyənin Afrin'dən xüsusi qrupları gətirdi o qara paltarlar, onlar olmasaydı. Bizim komandirlərin dişindən ciplər, batinkalarından ciplər, silah və texnikalarından çiplər çıxmasaydı. Döyüşü, koordinatları idarə etməni Türk zabitlər təmin etməsəydi.
F-16'lar en esas da Bayraktarlar olmasaydı, mən bir Azərbaycan zabiti kimi deyirəm, bizim əsker dünyanın en güclü əskeri olsa da, bizim əskerin başında duranlar hamısı Rusun nömrəvi zabitleridir, bir adım da irəli gedəməyəcəkdik. Bir adım da irəli gedəməyəcəkdik. Hansı ordu ilə gedəcəkdin, hə? Sənin korrupsiyonun olmayan zabitin var mı İlham Əli? Ha, canımı qoymuşam orduda. Türkünlə də xidmət eləmişəm, Rusunla da. Canımı qoymuşam orduda. Yarım can olmuşam orduda. Mən də Azərbaycan qazisiyəm. Mən bu orduya bələdəm. İlham Əliyev, sənin rüşvətə bulanmamış zabitin yoxdur. Yarılan çox zabitlərin yekəqarın türmədə turikdə çəkinəmirlər. Şərəfsiz İlham Əliyev, bütün polisdən, daxili qoşundan gətirib hamısını çıxartmışsan, general veribdi. General veribdi, hamısını gətirib naziriyə. Müdafiə Nazirliyinə, polislər idarə edir Müdafiə Nazirliyini. Heç biri səngərdə olmayıbdır. Bütün qeyrətli zabitləri ordudan qovalayıbsınız. İlham Əliyev əskərlikdə olmayıb, dənizdə xidmət eləməyib, quruda, miçman quruda xidmət eləyib, çavuş rütbəsi almayan çiyninə general tüm marşal vuran şərəfsiz. Arvadı şərəfsiz 6 ildir vitse prezidentdir, 6 kəlmə sözünü eşitməmişik. Müdafiə məsələləri üzrə köməkçisi polis. Təhlükəsizlik məsələləri üzrə köməkçisi polis. Müdafiə naziri polis. Müdafiə nazirinin mavinlərinin yarıdan çoxu polis. Oğraşlar, siz nə bilirsiniz müdafiə nədir? Siz nə bilirsiniz qərar qəbul eləmək nədir? Mən deyirəm, hansı zabitə ilə gedəcəyim İlham Əliyev? Ha? Hassa bitinə gedəcəyinə göt oğlu göt. Hikmət Həsənov, Kürt Hikmət Həsənovdan gedəcəyidən qabağa. Hı? Heç hərbi təhsili yoxdur, korps komandiri idi, birinci korpusun. Tərtər hadisələrinin balaca qəhrəmanı. Yoxsa Kürt Mais Bərxudarovdan gedəcəyidən, Kürt Mais Bərxudarovdan, ha? Hı? Hasından gedəcəyidən İlham Əliyev? Yoxsa Rövşən Əkbarovdan, hansı korpusun yarıdan çoxunu qırdırdı? Hı? Kimlə? Yoxsa elə itlər gətirəcək mitingə çıxanı sümüyünü qıracaq deyən, iki dəfə silah tutdu, ikisini də tərsində tutdu, iki dəfə də danışdı Azərbaycan dilində danışa bilməyən Zakir Həsənovdan, anası erməni, arvadı erməni olan Zakir Həsənovdan mı aparacaqdın bu müharibəni? Sənin yekə qarını olmayan zabitini çətin tapmaq olur, sənin korrupsiyoner olmayan zabitini çətin tapmaq olur. Azərbaycan əskəri ayaq üstə yerişini yeriyənmirək, köpək oğlu. Erməninin leytinantı Azərbaycan generalından çox pul alır, köpək oğlu. Azərbaycan əskərindən ermənin əskəri 20 dəfə çox pul al, maaş alır, köpək oğlu. 12 manat versən, ən çox bahalan plemiyotçuya 24 manat verirsən. Ermənin əskəri 20 dəfə çox alır sənin əskərindən pulu. Bir dəfə formanı yürürsən, Türkiyədən gətirmirlər özlər fikirlər. Bir dəfə formanı yürürsən, İlham Əliyin otellərindəki vali kəskisinə dönür Azərbaycan əskərinin forması. Bütün harda leş danalar bastırırlar, hamısını quyut bastırılmış yerdən çıxardıb aparıb yüyüb Azərbaycan əskərinə konservləşdirib verirlər. Azərbaycan əskəri yerişini yeriyə bilmir, acından. Bəli, dünyanın ən güclü əskəri Azərbaycan əskəridir. Heç bir millət belə xidmət eləməz. Heç bir dövlətin əskəri belə deyil. Biz güya ordudan xəbərimiz yoxdur, İlham Əliyev. Ay, köpək oğlu, itdən əmələ gələn, bir dənə briqadiya, bir dənə briqada adı çəkinən, bir köpək oğlu ofiser mənə desin ki, zabit, mənim bölməmə 20 il, 30 il, 40 il xidmət elədiyim vaxtı dövlətdən bir dənə şayba verilib maşına. Bir dənə şayba bolt verilibdir. Heç nə silah, texnika, hərbi gəmilər belə zabitlərin pulundan təmir edilir. Döyüşdən çıxan, minaya düşən, dağıdılan texnikalar belə zabit gizirərin, maxilərin pulundan təmir edildi. Bir dənə dövlət pul ayırmır ölkə. Sənəd üzərində ayırırlar, yiyirlər. Bir dənə, heç bir komandir deyənməz ki, mənim kazarmama bir dövlət bir lambışka taxdı. Mənim kazarmama bir işıqlandırmasına, remontuna, texnikama, nəyəsə devlet bir manat pul xəştədi. Kimsə deyə bilməz. Ay qardaşlar, burada hərbi ilə əlaqəsi olanlar, xayiş edirəm yazın. Görmüsünüzmü, eşitmişsinizmü? Xayiş edirəm orada haqqında təsəvvürünüzü bir cümlə, iki-üç sözdən ibarət bir cümlə ilə yazın.
Götlərinə döyürlər. Ay, göt oğlu göt, Erdoğan olmasa sən hara girirdin, ha? Türkiyə olmasa hara girirdin, ha? Ha? Ha, bayraklar olmasa erməni sənin götümü dağıdırdı, ha? Girdin də gördük. Axşamdan dedi Nəcməddin Sadıqov yoncalığı sulatdırdı. Bütün tankların Füzuli istiqamətində yoncanın içində qaldı. Bu dedi Suqovşan istiqamətində də necə hücuma keçdiyinizi gördük. Hamsını qırdı, batırdı. Suqovşan istiqamətində bir polku qırdılar, batırdılar ermənilər. O utanc verici mənzərəni xalq nə qədər izləyib? Haradakı bayraqlar işlədi, cəmi ha 3-4 dəfə işlədi bayraqlar yaxşı şəkildə. Gəncə vurulandan sonra, yəni Beyləqan vurulandan sonra, Bərdə vurulandan sonra 1-2 dəfə, bunda 2 dəfə başqa zaman bayraqlar işlədi. Haçan bayraqlar yaxşı işlədisə, ordu qabağa getdi, qələbə oldu. İnanın Allaha deyirəm, Türkiyənin zabitləri olmasaydı, idarə etmə türklərdə olmasaydı, qismən də olsa türklərdə olmasaydı, türklər cipləri texnikalarımızdan, hərbiçilərimizin dişlərindən, batinkalarından təmizləməsəydi. İnanın Allaha F-16'lar olmasaydı, Afrinlən samolyotlarına xüsusi təyinatlılar gəlməsəydi, and olsun Allah, mən Azərbaycan zabiti kimi deyirəm. Bizim əsgər vətən üçün ölməyə hazırdır. Ən güclü əsgər bizim əsgər, amma biz qabağa gedəməyəcəyik. Bir addım da qabağa gedəməyəcəyik. Mən deyirəm sizə. Ordunuza belə döyürsünüz? Ha? Xüsusi təyinatlarımız var idi. Nə Tehran məzumu bir qrupdan gəlmişdi. İçəridə güya nə qarəcəydi o qrup. Elə onu da türklərin qorxusundan satamadılar. Onlara demişdilər ki, türklər, əlaqə saxlamayın. Nazirlikdən əlaqə saxlasanız, ruslar sizi vurduracaq. Heç kimlə əlaqə saxlamırdılar deyə onlar elə güclü idilər. Videolar gəlir də bizim əlimizə çatırdı. Elə bil videonu çəkirdilər, kimə satırdılar. Telefon yandırlar, nömrə taxlar üçün atdılar. Vəssalam. Vəssalam. Hə, xüsusi təyinatlardan xəbəriniz var sizin? Xüsusi təyinatlardan xəbəriniz var. Yarıdan çoxunu qırdırıblar xüsusi təyinatlar. Yarıdan çoxunu qırdırıblar. Yoxdur. O biri yarısı da hamısı şikəst oldu, getdi. Cəmi cümü. O, əvvəlki xüsusi təyinatlar var idi, əvvəlki. 10% 90% öldü, yaralandı, getdi. 10% köhnələrdən qalan 10% var idi. Onun da bir 2-3%-ni DTX apardı. Harda bayavoylar var. Maskallar. Bir neçə faizin də o Daxili İşlər Naziri o yekələr o, olur axı ermənilər sadlar o yekə adamlar lazım belə. O əsirləri aparmaq, nə bilim, nə DTX. Bax, oraya apardılar və s. İndi xüsusi təyinatlı briqadamız normal adi mutatıcı briqadadan heç bir fərqi yoxdur. Yəni heç bir xüsusi təyinatlılığı qalmadı. Qalmadı. Burada duranın elə bir adam çətin tapılar ki. Birinci yazın. Birinci burada yazın. Dəyərli əməkdaşlarım, burada yazın. Birinci burada yazın. Mən deyənlə kimin orduda qohumu var, əqrabası var, ordudan əlaqəsi var, əsgərmi gəldi, əsgərmi yola salıb, əmisi oğlu, dayısı oğlu, komandirdi, əsgərdi. Yəni ordudan xəbəri olanlar hamısı yazsın mən. Yazsın mən. Bir sual verəcəyəm. Bir sual verəcəyəm. Kimin ordudan, ordumuzdan xəbər varsa yazsın mən. Mən yazın, yazın mən tez. Yazın mən. Mən yazın tez. Ordudan xəbəri olmayan yazsın, yox yazsın, yox. Ordudan xəbəri olanlar yazsın mən. Açı. Siz yazana kim indi ikinci sualı verəcəm. Belə korrupsiyonir ordu ilə, belə hazırlıqsız ordu ilə, belə köhnə model D-30 toplarla, belə yeməyi olmayan, yerişini yeriyəndə ayağı dolaşan bir-birinə əsgərlərlə, belə nömrəvi zabitlərlə, belə polisdən gəlmə generallarla, belə xainlərlə biz qabağa gedə bilərdikmi? Üstəlik dalınla. Türkiyənin bayraqları olmasaydı, Türkiyənin F-16'ları hazır vəziyyətdə Gəncədən belə hər yerdə durmasaydılar, Kürdəmir, Gəncə, Nasos mu? Durmasaydılar. Bayraqlarlar olmasaydı, o çipləri ən əsas texnikalarımızdan,
hərbi təyyarə, hərbi tanklar və xüsusi təyinatlıların qruplarının batinkalarında generalların dişindən çiplər təmizlənməsəydi, o ən öndə gedən o bıçaqdan o qara paltarlar deyib ermənilər lərzəyə gəlirdi. O qara paltarlar Erdoğan gətirmişdi Afrinlən. Onlar olmasaydı, biz qabağa gedə bilərdikmi? Erdoğan, mən varam burada. Bir dənə İranzad əl qol atar, dalımızı dağıdaram. Orada Türkiyə bizim arxamızda olmasaydı. Zaten Rus texnikasını çeriz Xəzər dənizi zat göndərirdi. Türkiyə, İran göndərirdi. Rusiya çeriz Gürcüstan, nə bilinə, sanitar maşınlarında belə silah daşıyırlar. Sizə sual verirəm. Biz qabağa gedə bilərdik mi? Türkiyə olmasaydı. Türkün adı bəs eləyir, ə? Türkiyə. Deyilən vətənlər. TC. Türkiyə Cumhuriyyəti. O TC bəs eləyir, adı bəs eləyir bu. Bunun Türkiyənin adı demək adı. Atom bombasına biz sahibik deməkdir. Türkiyənin adı varsa üstümüzdə bizə kimsə girə bilməz deməkdir. Düzdür, tarix boyu müəyyən yaramazlıqlar oldu. Elə Erdoğanın özü də yaramaz adamdır, elə yaxşı adam deyil. Amma Erdoğana başqa şans qalmadı. Erdoğan imicini düzəltmək üçün Azərbaycana girmək məcburiyyətindədir. Birinci, Erdoğan Azərbaycanın pulunu bilir. Azərbaycanın xeyrini bilir. Xeyrindən qaçmaz. Erdoğan pula görə balasını doğruyar. Bax, o adamı deyirəm ha. Bunu mən deyim, Rəmin, mənlə nə qədər turşuya xidmət edib olar deyir. Erdoğan pula görə balasını da doğruyar. Erdoğan qəpiyindən keçməz. Əzəm ətənən, Erdoğanın oğlu Bülent Erdoğan gəlibdir. Nəyə gəlmiş olacaq? Nəyə gəlmiş olacaq? Birbaşa fikir verin, ay, Allah, Allah, Allah. Görün ha, Mir Şahinin və Rauf Harifoğlunun kanalları paylaşır. Heç kim yox, heç kim yox, heç kim yox, heç kim. Mir Şahin və ən əsasda Rauf Harifoğlunun kanalı nə paylaşsa yaxşıdır. Türkiyə Cumhurbaşqanının oğlu, Türkiyə Cumhurbaşqanı, deməli, Rəcəbin oğlu, nədir o şey? Rəcəb Tayyip Erdoğanın oğlu, Binəli, nədir o oğlunun adı? Bilal Erdoğan, gör nə paylaşır, sözə bax, günorta oxumuşam, siz də yəqin ki, oxuyursunuz, oxumayanlar da oxuya bilər, belə paylaşır. Türkiyə Cumhuriyyətinin başqanı Erdoğan, Sayın Erdoğanın sayın da yazmayıblar. Erdoğanın oğlu, deməli, Bilal Erdoğan İlham Əliyevlə görüşdü. Görüşdü. İlham Əliyevə Erdoğanın salamını çatdırdı. Vəssalam. Salamını çatdırdı, vəssalam. Qutardı, getdi. İkinci bir kəlmə yazılmayıb ha, nəyə görə gəlmişdi, nəyə müzakirə elədilər, hansı salamın hansı növünü çatdırdı. Dəyərli vətənlərim, Bilal Erdoğan birbaşa, dədəsi, ata, yəni babası Erdoğanın tapşırığından İlham Əliyevin racon kəsməyə gəlmişdi. Birbaşa gəlib deyib ki, mən atamın deyilişi ilə gəlmişəm. Bu yazılışı, bunları hamısını bizə verməlisən. Vəssalam. Əlbəttə ki, Türkiyə üzərindən keçən neftin qazın çox güman ki, faiz dərəcəsi arta bilər. Hər kubuna, hər barelinə qiymət artımı ola bilər. Türkiyədə bircə layihələr çox idi neft ayırma zavodlarından belə. Erdoğan, o da mənim zəhmət, yas Qarabağ sənli yol deyiləmi? Ala, bir ölkəyə girmək nəyə başa gəlir? Nəyə başa gəlir də? Bir ölkəyə texnikayla, silahdan, bayraqlarla, nə ilə girmək nəyə başa gəlir? Və salam. Gəl mənim yerimə girəmirsən. Yaxşı, mən indi deyir, məsələn belə deyə bilər də adam. Mən indi Ermənistana girəcəm. Və yaxud mən Suriyaya girəcəm. Gəl mənim əvəzən bu boyda samolyotlarla, bu boyda uçaqlarla, bu boyda qoşunla, bu boyda gücdən mənim önümdə get-gəl. Gəl-get. Sonra daha kimə cavab verərsən, cizib verərsən. Ya bunu edəcəksən, ya da hər şeyin bədəli var. Hər şeyin bədəli var. O samolyotun birinin gəlmə rasxodu
dünyaya rağmen, Rusiyaya karşıma alarak o samolyotları, F-16'ları gönderdim. Onun birinin gelme rasxodu, her gün kalma rasxodu günü 1 milyon dolar. Bayraktarı sənə bu qiymətə vermişdim, hörmət eləmişdim. Amma ged örgən, mən bayraktarı satmışam falan Ukraynaya, Amerikadan da dollarını almışam bu qiymətə gətirməlisən. Mən falan ölkənin neftini, qazını ölkəmdən bu qiymətə ötürmüşəm, amma sənə görə bu qiymətə gətirməlisən. Yəni gəmilər, sənin o Qara dənizdə orada üzən gəmilərinin sayı bu qədərdir, buna görə bu gəmilərə əl qoydum. Buna görə buna əl qoydum. Bakıda olan optavoylar, mağazalar, bütün o mağazalar var, brend mağazalar. Hamısı Əminə Ərdoğanla Mehribanın şərikli mağazaları idi o milyonluq mağazalar, milyardlıq. Yəni, Bilal Ərdoğan böyük bir qrupa ilə gəlmişdi maliyyətçilərlə. İlham Əliyevdən bütün ipləri qoparmağa, racon kəsməyə gəlmişdi. İndi baxana, bir qardaş qardaşla dalaşanda nə olur? Birinci qardaş, mənim deyir sənin evində bir almağa cəhmişəm, onu götürəcəm oradan. Sənin deyir darvaza qoymuşdum, nə misə bunu eləmişdim, bir yerdə qalanda, bir dost olanda, mənim şeylərimi qaytar özümə ver. Birinci maliyyə hesabını kəsəndən sonra, səninki səndə, mənimki məndə olandan sonra nə olur? Səninki səndə, mənimki məndə olandan sonra nə olur? Ordu yeridilir. Ordu yeridilir. Ordu hardan yeridiləcək? Hardan yeridiləcək? Elə birinci Naxçıvanla ağ bayrağı qaldıracaq, Paşinyan narahat olmayın. Paşinyan o keçidi təmin eləyəcək Zəngəzurdan. Türk ordusunun başqa əlacı qalmayıb, yenə İngilisin Amerikanın istəyinlə tam neçə il? 100 el zəmbətələrim haradasa 106-107 il bundan qabaq olduğu kimi yenə Nuru Paşa gəlməlidir, başqa bir paşa gəlməlidir, Bakını azad eləməlidir. Bəssan, ola bilər bu gün bu kayıt. Bu gün mən deyənlərə qulaq ardına vurarsınız. Ola bilər, eləmi? Ay ki, mən deyirəm ki, Rus ordusu artıq Bakıdadır, siz nə deyirsiniz? Mən deyirəm ki, Rus ordusunun Bakıda olmağı bir neçə, bax, ya sentyabr, ya oktyabrda təsdiqini tapacaq. Birbaşa görüntüləri görəcəksiniz. Ondan sonra Amerika, İngiliz, Türkiyəyə, Qafqaz sənliyiydi. Gürcüstan xalqı ayaqdadır. Gürcü xalqı qabağına yiyən deyil. Onlara etibar eləmək olar. Ermənilər Paşinyan ölümünə gedəcək bir prezidenti öldürmək Putinə baha başa gələr. Paşinyan İstənilənə eləyir, Amerika da onu müdafiə edir. Amma Azərbaycan xalqının ürəyi Türkiyə ilə döyünsə də, Azərbaycan xalqının ürəyi NATO ilə, demokratik qərb ölkələrlə döyünsə də, o tərəfə insanlarımız açılım eləsə də, meyilli olsa da, 55 ildə ölkənin başında duran Əliyevlər, dədə bala Əliyevlər zümrəsi, bizi məcbur edir qardaş ölkə ilə savaşmağa. Hələ ki, media üzərində savaşırlar. Baxın, mən nə dedim? Dedim ki, dollar, euro var idi, Salam Məlik qardaşlıq var idi. Dollar, euro qurtardı, Salam Məlik qurtardı. İndi Rusiyada savaş gedir deyə, İlham Əliyevi Putin çox pulunu alır, hər şeyini alır, əl qoyub bütün ölkəmizə. Artıq İlham Əliyev Ərdoğana nəsə eləyə bilmir. Əvvəllər Amerikanda payını verirdi, aşbada olanların hamısının hesabını verirdi, kongresmenlərin hesabını verirdi, İngilisin, onun, bunun, hamının hesabını verirdi. Var idi, indi Putin savaş eləyir. Putin hər şeyə əl qoyubdu. Hər şeyi alır Putin əlindən İlham Əliyevin. Onun üçün nə Amerikaya verə bilir, nə Avropaya verə bilir, heç ara verə bilmir. Heç ara verə bilmir artıq İlham Əliyev. Və bir azdan ordu istəyəcək İlham Əliyevdən. Abi, bir dənə sual çıxdı. Bəziləri deyir ki, Qabil, Putinin özünə ordu lazımdır. Putinin özünə ordu lazımdır. Putin durub Azərbaycana ordu mu yerdəsidir?
Ay, İlham Əliyev demək Putinin ordusunun başında duran elə komandan deməkdir. Azərbaycan generalları demək Putinin generalları deməkdir. Ay, geri zəkalı. Bu birincisi. İkincisi, bax Ermənistanda 102 baza var. Hamı bilir ki, heç Azərbaycan qoy qırağa. Türkiyəni qoy qırağa, başqa adamları qoy qırağa. Ermənilər, erməni ordusu. O 102 bazanı tüpürüyünlə boğarlar. Qoy orada 2000 əsker olsun, da 5000 əsker olsun. Bax orada tüpürüyünlə boğarlar. Bax o ermənilər 102 bazanı. Amma görürsən, Rusiyanındır. Nə qədər Paşinyan Amerikan gətsə də, nə qədər Fransa ordusundan, nə Hindistan belə dəstək olsa da, Rusiya ordusu var orada. Girə bilmir. Təsir edə bilmir. Hələ indi aeroportdan çıxarda bildi, sırazda Amerika gəldi ora. Deyiləmədən, pərdən arxasında bir adamdır. Biden'in də, Putin'in də adamı bir adamdır. Oradan Biden'e, Putin'e deyir, sən aeroportdan çıx, Paşinyan belə deyəcək, sən çıx oradan. Buna da deyir, sən ilə həmən axşam gir ora. Bax, belədir, savaş belə gedir. Hamısının senarisi yazılıb. Amma nə olsun ki, Ermənistan bilir ki, bu gün Amerikan yanında olmaq lazımdır. Qələbə çalan tərəf o tərəf olacaq. Yeni dünya düzəninin qabağında duran bütün kolkoslar, bütün rejimlər öz qanında boğulacaq. Bunu bilir. Uzun sözün qısası, dəyərli həmvətənlərim, dəyərli soydaşlarım, Erdoğan oğlu gəldi, bütün haqq hesablar, haqq hesab, hesab kitab eləməyə gəldi. Va, elə bil ki, yenə də Lordin'lə danışıram. Elə bil ki, hər hansısa bir magazini mi, hər hansısa bir təsərrüfatı mı, qartof sahəsi, pomidor sahəsi, nə bilir, nə sahəsi, neçə ildir sən qardaşınla, əmin oğlundan şərhli eləyirsən. Bir nisiyə kitabınız da var, nisiyə nağdı kitabınız da var, şərhli eləyirsin. Alacağınız da var, verəcəyiniz də var. Sənin torpaqlarında nə qədər qartov əkildi, satıldı. Bunun torpaqlarında elə bir ki, indi dalaşmışsınız da, ara dəyib də. Daha da böyük davalar çıxacaq. Hələ ki, söz atışması oldu, küsüşmələr oldu, küsüşmələr. Küsüşmələr oldu. İndi aqsaqqallar danışmırlar. İndi aqsaqqal demək olmaz, amçaqqallar danışmırlar. İndi nədir? Uşağı göndərir ya da arvadı göndərir. Ya bəzi ki, zay kişilər arvadı, amma bəziləri oğlunu göndərir. Get orada, haqq hesabı çürüt. Hesab kitab elə maliyyəçilərlə. Mənim əsas şərtlərim budur, mənimki budur, səninki dodur. Haqq hesabı çürüdəndən sonra nə olacaq? Hesab kitab. Erdoğan manatından keçməsə, manatına görə evladını doğrayar. Erdoğan manatına görə evladını doğrayar. Dəyərli vətəndaşlar, bu alınan, verilən haqq hesablar var, sənədlər, imzalar atılacaqdır. Hə, orada neftarıma zavodu sizdə idi, sizin olsun. Azərbaycan Sokar'a aid 500 dənə zapravka var idi, sizin olsun. İstanbulda mənə aid, mənim məmurlarıma aid, yəni mənim deməkdir, İlham Əliyevin deməkdir. Məsələn, 40 dənə otel, hərəsinin qiyməti bu qədərdir, bu sizin olsun. Hamısı siyahı ilə gedir, bir siyahı ilə. Erdoğan nağda hərəkət edir, Erdoğan nisi hərəkət eləməz, birbaşa siyahı ilə Türkiyədə olan otellər, əmlaşlar, pansiyonatlar, eftarıma zavodlar, zapravkalar, hər şey. Birbaşa, hamısı qoyub qavağına, bizim F-16'larla gəldik, dünyanı qarşımıza aldıq, bunu elədik. Hər məhməhçiyimizin qanı budur, məhməhçiyi olmasa da bizim üçün döyüşənlərdən 300-dən çox şəhid verdik, bu qədər yaralı verdik. O bir hamısını Avropa qiymətlərindən hesablayıbdır. Hə, mən nağdım. İstanbulda olan təhcə, Bakının köhnə merinə də Hacıbala Abu Talibovun İstanbulda bircə yerdə, bir istiqamətdə 15 oteli var. Hamısı İlham Əliyevindir. Adı Hacıbalan özünün və evlatlarının adına. Yəni belə, neft ayırma zavodundan belə, o zapravkalardan belə, hamısı keçir hara? Dənizdə olan gəmilərdən belə. Hamısı keçir hara? Hara keçir? Birbaşa Erdoğanın balansına, Erdoğanın adamlarının balansına. Ola bilər ki, elə Bülent Erdoğan, neçə şirkətləri var Bülentin. Bülentin bacılarının, qohumlarının nə qədər şey, hamısı onun balansına keçir. Nəysə. Uzun sözün qısası, indi bax, hesab kitab oldu da alınan satıldı. Eləmi? Eləmi? Güc Erdoğandadır. Güc, hətta Putin belə Erdoğandan çəkinir. Erdoğan yaralı ilandır.
Putin belə Erdoğan'dan çəkinir. Açıq deyirəm. Putin heç kimlə yox, ən çox çəkindiyi adam Erdoğandır. And olsun Allaha deyirəm. Çünki bilir ki, imicin hər yerdən dışlanıb, üstəlik Amerika, İngiltərə. Bunu istəyə bilər Rusiyaya qarşı. Çox şey istəyə bilər və Erdoğan minə bilər. Erdoğan da biz nə dedi? Açıq deyirəm sizə. Açıq deyirəm sizə. Erdoğan nə dedi bilirsiniz mi? Ağzını əyəyə. Bir F-16 şey, bir F-16 F-35 A, bir F-35 B eskadrilyası brigadası da belə deyək. Versin mənə, mən S-400-ləri garajdan çıxartmayacam, Ukraynaya satacam. Nə danışırsan sən? Biz də bunu yedik eləmi? Biz də bunu yedik. Qabil bunu yeməz. Sadəcə bu nə deməkdir, bilirsiniz mi? Nə deməkdir? Sən o F-16, iki dənə F-16, indi bəm 35 olur o bir dənə eskadrilyada, ya bir dənə brigada deyək də, yəni bir dənə deyək ki, bazada. Bir dənə o ekipaj, qrup, o bir dənə yekə gəmi gəlir, o dalında 40 dənə, 50 dənə gəmi, o bir qrupdur da, o şey, komandadır. Bir döyüş qüvvəsidir. Bir ordudur artıq o. Eləcə də 2 dənə F-35 brigadası. Yəni bölməsi, qrupu. Bilmirəm indi 20 dənə olur F-35. 65 dənə olur. Bilmirəm mən nə qədər olur. Ancaq F-35, F-16-nı heç vermirlər. Düzəməli, təzə modifikasiya eləmirlər. F-35. Bunun bir qarşılığı ola bilər. Mən Rusiyanı vuracam. Bu F-35-lər var, iki dənə briqadası. Bu qədər NATO şərait yaratdı Türkiyəyə. Türkiyədə NATO-nun 46 dənə bazası var. 46, ən böyüyü incirlikdir. Qalan irili xırdalı 46 bazası var. Erdoğan tühdən nə tər asılıdır? Amerikadan ilə asılıdır. NATO-dan ilə asılıdır. Yəni, iki dənə, bilməm indi, təsəvvürlə, İsrail o qədər F-35 verməyib, Erdoğan o qədər F-35 istəyir. Bunun bir dənə qarşılığı ola bilər. S-400-lər hamısını verəcəm Ukraynaya. Hansı ki, bugün, keçmiş Rusiya hava hücumundan müdafiə komandanı, keçmiş Rusiya hava hücumundan müdafiə komandanı Marshall dedi ki, bizim hava hücumundan müdafiə sistemi S-400, S-300, S-5 hamısı deşik qapıdır. Deşik tavadır. Heç bir xeyri yoxdur Amerikanın bu hava hücumlarına. Heç bir təsir edənməzdir. İndi baxın, Erdoğan Amerikaya yapışdı, daha da pis. Erdoğan Avropaya yapışdı, daha da pis. İlham Əliyev Erdoğanı arxadan xəncəllədi. Erdoğanın bütün qalibiyyət deyən, Erdoğanın öyündüyü hər şeyin içinə sıçdı İlham Əliyev. İqtisadiyyatı çökən, ancaq müasir texnologiya, ordu texnologiyasına sahib olan, arxasından NATO-nu da alan Erdoğan nəsə partlayacaq. Partlayacaq. Suriyaya qarşı həyatı boyu partlamaz. İraqa qarşı həyatı boyu partlamaz. Ancaq bir dənə türk xalqı Erdoğana yaxşı baxar, dəstək verər, Azərbaycan üzərindən Rusiyaya girsə, Qafqazı, xüsusilə Azərbaycanı Rusiya təsirindən ayıracam deyib girsə, bir dənə onda türk xalqı Erdoğana hə deyə bilər. Başqa şansı yoxdur. Erdoğana başqa şansı yoxdur. Bu yaşıl işığı da Amerika, İngiltərə, Erdoğan üçün yandıracaq. Yandıracaq. Yandıracaq, yandıracaq. Əziz əməkdaşlarım, dəyərli soydaşlarım. Sabahçı Rusiya bazalarını, Rusiya əskərlərini, yəni hərbiçilərini Bakıda görəcəyik biz. Sabah görəcəyik biz, yəni sabah o biri həftə o biri. Yəni, gələn ay ya o bir ay açıq müstəviyyə keçəcək. Və dəyərli əməkdaşlarım, Zəngəzur söhbəti də hələ gündəmdədir. Hər gün savaş təbliğatı aparılır. Əmin arxayın edirəm ki, Erdoğan iki ordunu göndərəcək. Ordu Azərbaycana girməmişdən Putin də
nəzərə alınacaq. Rusiyada Amerikaya yaxın olan qüvvələr nəzərə alacaq və İrana barmaq silkələndirəcək. İrana barmaq silkələyəcəklər. Ya da İraq İranla orada bir başını qatası bir hadisələr eləyəcəklər. Və salam. Yəni komanda gələcək, Türk ordusu sadəcə Zəngəzurdan girəcək Azərbaycana. Hava hücumunla, həm ordu girəcək də. Ordu elə belə girmir. Ordu elə belə girmir. Girəcək. Başqa şans qoymayıb. Mən düşünürəm girəcək. Başqa şans yoxdur. Və Azərbaycan üzərindən, hələ bu Qafqaz xalqları, Şimali Qafqaz xalqları, Çeçenlər, İnguşlar, Başqırtlar, bütün Tatarlar, o Tabasaranlılar, hamısı var da, hər cürə millət var. Hələ. Türk ordusu girsə, Azərbaycanı Rus boyunduruğundan naxadi tullayacaq. Üstəlik də, İstər istəməz Xəzər dənizi üzərindən və quruda savaş olacaq Türk ordusuna qarşı. Ancaq əmin arxayın olun ki, yerli xalqlar da baş qaldıracaq. Bir neçə variant var. Məsələn, bugün general dedi, Moskvaya raket yağmuru olsa, bir neçə raket atılsa Moskvaya, o ballistik raketlər, bir neçə raket atılsa Moskva İnqilaba qalxacaq. Putini devirəcəklər. Bir neçə raket atmaq lazımdır. Böyük raketləri, o İskəndər kimi böyük raketlər, ballistik raketlər. Ya bir neçə raket atılmalıdır Moskvaya, ya Türk ordusu girməlidir. Üstəlik, Türk ordusu girməsə Gürcüstan dərdən gedir. Baxın, Türk ordusu girməsə Paşinyan hökumətinin aqibəti hələ bəlli deyil. İkincisi, Gürcüstan Avropadan, Amerikadan yaxınlığını da itirir. Gürcüstana çox böyük sərmayə qoyublar. İstər ordusuna, istər qeyri-hökumət təşkilatlarına çox böyük sərmayə qoyublar. İstər də Azərbaycan. Yəni bütün hallarda Bilal Erdoğan gəldi, hesab kitabı gətirdi. Dedim, mən daha gözləmirəm. İmam, 1 milyard ver, onu sat ver, bunu ver. Mənim hazır Türkiyədə sənin bu qədər zapravkan var, bu qədər neftarimə zavodun, bu qədər otellər, bu qədər pansiyonatlar, bu qədər yaxtalar, bu qədər gəmilər mənə bəs eləyir. Mən hesab kitab eləyəndə, məsələn, bunlar 15 milyard eləyir, 15 milyard eləyir. Sən məmurumundur mu? Sən hesabını görərsən. Qol çək bura, sən hesabını görərsən. 15 milyard. Mənimki məndə, səninki səndə. Və salam. Ancaq bir cinən ki, sənin sonun, aqibətin yaxşı olmayacaq. Bundan sonra Xarici İşlər Naziri görüşdü. Özəl məsələlərdə Erdoğanın oğlu gəldi, görüşdü. Hesab kitabı ayırmağa, tam ayırmağa. Bundan sonra nə olacaq? Bundan sonra ancaq ordu girəcək. Baxa, deyirəm, mən hərbiçiyəm, mən bilirəm. Dəfələrlə İlham Əliyev Erdoğan administrasiyasından, Türkiyənin baş qərargah rəisindən, ordu komandanından, dəfələrlə Hulusi Akar olsun, Yaşar Gülər olsun, generallar istəyib, mütəxəssislər istəyib, bircə təlim keçirmək istəyibdi, heç kim gəlməyibdi. Heç kim gəlməyib. Danışmaq yox da ki. Gördünüz necə soyuq qarşıladılar Xarici İşlər Nazirini. İlham Əliyev Putinin qucağında oturubdu. Bütün dünyaya savaş elan eləyibdi. Necə Türkiyə bizim yanımızda ola bilər? Necə İlham Əliyevin yanında ola bilər? Devlətə zadı qoyun qırağı, Azərbaycan demək İlham Əliyevin böyük bir şirkəti deməkdir. Bir yağlı o şivez dana deməkdir. İnək, babələ, gündə sağırlar babələ bizi. İndi bundan sonra nə qalır? Ordular aralandı. İlkin paylar bölündü. Bundan qabaq uca çox şeylər bölündü. Geri çəkildi. Danalar çəkildi. Şirkətlər geri çəkildi. Ağdamdan o müşahidəçilər geri çəkildi. Hər şey çəkildi. Samolyotlarını apardılar F-16'larını qalanları da. İndi şəxsi bölgü, şəxsi paralar bölünür.
Şəxsi paralar. İndi bir neçə gündə bu şəxsi bölgü olacaq, şəxsi bölgü. Sonra nə olacaq? Sonra nə olacaq? Sonra ancaq bir məsələ qalacaq. Bakıya ordu yeritmək. Vəssalam. Amerikada gözəl bilir ki, Putin Bakı ilə ordusunu ən çox Bakıdan güc alaraq ordunu təmin edir. Deyəcəz, Bakının nəyi var? Deyəcəz, Azərbaycan nədir ki, nə poxdur ki, o boyda savaşı necə qabağa çəksin, yürütsün silahı. Ay ki, Şimali Koreyada 4 dənə gecə gündüz işləyən raket zavodu Rusiyaya raket daşıyır. Onun pulunu İlham Əliyev verir. Bu bir. Ay ki, bizim ən balaca nazirin, ən balaca oğlunun, ən balaca Litoniyada, Rigada, Latviyada yoxsa Litvanın paytaxtı Rigada ən balaca bankda 1 milyard dolları blok qoyulur. İndi gör o ən böyük nazirin, ən böyük oğlunun, ən böyük ölkədə, ən böyük bankda nə qədər dollarları var. bizim məmurları silkələsən, məmurları. 500 milyard, 1 milyard arası pul tökülər. Xəbəriniz olsun, bizim məmurların daşınan daşınmaz əmlakı paralarını yığsan, 500 milyard 1 trilyon. Bu arada pul eləyər. Hələ heç o savaş o boyda pul xərclənilməyib. Siz nə danışırsınız? Ay, Rusiya savaşıbdı. Rusiya indiyə kimi təkcə Kəmaləddin Heydarovun pulu qədər pul qoymayıb ora. Nə danışırsınız? 70 milyardı var Kəmaləddinin. 70 milyardı. Nə danışırsınız? Rusiya 70 milyard qoyub ora. Ən böyük gəmisi vuruldu. Moskva kreyseri 1 milyard idi. Ukrayna o boyda silah verdilər Ukraynaya. O boyda silah. Amerika indiyə kimi 97 milyard verdi. O boyda dünyanın ikinci gücünü o susturdur, Moskvanı dağıdır. Cəmi 97 milyard pul ayırıb Amerika. Ən çox da o ayırıb. Ukraynaya cəmi 150 min həmin pul ayırır milyard. 170 min milyard pul ayırıb. O təkcə Mehriban Əliyevanın tayfasının pulu qədərdir. Nə danışırsınız? Bu birincisi. İkincisi, Xəzər dəniz neftimizi, qazımızı satıb Putin aparır. Üstəlik də Rusiyanın neftini, qazını da bizimki kimi İlham Əliyev satıb Putinə verir. Təkcə bircə dənə şirkət nə idi onun adı? Təkcə bircə dənə şirkət, qoy görüm nə idi? Təkcə bircə dənə Mehriban Əliyevanın şirkəti. Bax, bircə dənə şirkət. Ay, sanksiya Biden verdi, sırası adını dəyişdilər, törəmə şirkətlər yaratdılar. Sırası. Təkcə bircə dənə. Koral Enerji. Bircə dənə Koral Enerji. Mehribana bağlı şirkət. Bircə dənə. Koral Enerji. Dəyərli vətənlərim. Birbaşa 87 milyard dollarlıq Rusiyanın neftini, qazını satıbdı, öz xeyrini götürüb, nakit 87 milyard dollar Rusiyaya silah almağa pul verirdi. Nakit. Deyiləmətələr. Sanksiyanın da. İndi dostlar, ay başınıza dönüm sizin. Ay başınıza dönüm sizin. Bircə şirkət, Koral Enerji, 87 milyard pul Putinə veribsə, indi görün, Mübariz Məsimov nə qədər satıb verib. İndi görün, Sokarın gəmilərinə qədər satıb verib. İndi görün, Xəzər dəniz gəmiçiliyinə qədər satıb veribdir. İndi görün, Anar Əlizadə Sokar tradinginə qədər satıb veribdir. O 32 dənə adda neft məhsulunu satan Sokar trading. Dəyərli vətəndaşlar. Üstəlik Azərbaycan üzərindən bütün silahlar Azərbaycan üzərindən keçir. Yollar bağlıda ki. Ay ki, elə silahlar var ki, Azərbaycan üzərindən keçirməsə, Rusiya gərək Xəzər dənizindən məhdud halda keçirə. Məhdud halda. Hansı ki, İran da buna mane olur. Həmi məhsulun çeşidi, silahın çeşidi, raketin çeşidi azdır. Həm də İran da buna mane olur. Amma istəyir Hindistan,
Ne bileyim istəyir Pakistan. Hara olur olsun Azərbaycan üzərindən, kara yolundan, quru yolundan, hava yolundan, dəmir yolundan İlham Əliyev necə lazımdır silahları keçirdi? İran üzərindən, qatarları vasitəsilə. Dənizdə birisi də gəmilər, zat yüklə boşalt. Üstəlik Amerika izləyir. Dəyələmətələm. İndi görürsünüz. Azərbaycanın Amerika nəhayət qərar verdi ki, Amerika qərar verdi ki, savaşın bu qədər uzanmağına səbəb Azərbaycan olub. Putin ayaqda saxlayan Azərbaycan olub. Hələ Amerika indi bilmirmi ki, Putin bunkerdən Azərbaycandan idarə eləyəcək savaşı. Türk ordusunu ora soxmaq istəməyəcək mi Azərbaycana? Ha? Amerika İngiliz istədi də Erdoğan girməyəcək mi? Zaten buradan başqa harasa girə bilməz. Əcəbi idi də bir gecənin içində Kuzey Kıbrıs Türk Cumhuriyyətinə bayrağı sancdı. Əcəbi idi bir gecədə ordunu yeritdi. Erdoğan ostura ostura sıçıp altını batıra batıra Pampers'ten adım atabilmir. Sonunda bütün imicini, bütün yerden yere vurulmuş imicini Erdoğan bərpa eləmək üçün bir dənə Qafqazı əldə saxlamaqdan başqa şansı qaldı mı? Bir dənə Azərbaycana girməkdən başqa Erdoğanın şansı qaldı mı? Mənə deyin görüm. Ha? Ancaq Azərbaycan Qafqazı əldə saxlamaqdan Türkiyə həm Avropa, Amerika qarşısında öhdəliyini götürmüş, yəni onların qarşısında borcunu yerinə yetirmiş olur və o Türkiyənin iqtisadiyyatına olan məhdudiyyətlər aradan qaldırırlar. Şaxəli Türkiyənin iqtisadiyyatına yer verirlər. Eyni zamanda Rusiyanın bizim neftimizi, qazımızı yiyən Rusiyadan bizi ayırarsa, o tanap tap kəmərindən nəinki Azərbaycanın ətraf bölgələrində nefti, qazı axarsa və Türkiyə çox böyük paralar qazanar və Türk xalqı da yaxşı yaşayar. Üstəlik, İngilisin gücünlə Bakıda olmuş şirkətlərin çox şirkətlər, Fransanın Total şirkətindən tutun, Hollandiyanın şirkətlərindən belə onların da yenidən dəvət olunub Qara Dənizdə o neftə, qaza səfərbər olub, onları çıxardıb Avropa ilə şərikli, həm Azərbaycandan, həm oradan gəliri götürsə, üstəlik qızıldır, yerin altı qızıldır, hələ üstəlik Ermənistan tərəfdə bor mədənlər də var. Ondan da istifadə eləsə Türkiyə çox böyük gücə malik olar. Yəni Erdoğan necə deyərlər, sevilə-sevilə gedər. Yoxsa Erdoğanın nəslini kəsəcəklər. Erdoğan Bakıya Türk bayrağını salsa Rusiyanı çıxartdı da Qafqazı əldə elədi. Ermənistan, Azərbaycan, Gürcüstanda Türk bayrağı dalğalansa Türklər belə şeyə həssasdırlar. Erdoğan onsuz da gedəcək. Amma Erdoğanın adı Atatürk qədər tarixə yazılacaq. Atatürkdən də üstün tarixə yazılacaq. Yoxsa Erdoğanı korrupsiyoner, dələduz, maşinlik, yaramaz bir adam kimi qəlblərimizdə qalıb belə də gedəcək. Alo. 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 Aleyküm selam. Dəyərli vətənlərim, dəyərli soydaşlarım. Deməli, keçək biz dostlar, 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 ay dostlar, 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 a dostlar. Deməli, dəyərli vətənlərim. Yayımı beğenin, paylaşın. 4000'den çok insan bakır iki platformada. Zaman zaman 5000'i geçir. Bu da beni gani eləyir. Elbette sabah onsuz da TikTok videosu da çekeceğim. Benim TikTok videolarım da maşallah olsun yarım milyon civarında olur. 1 milyondan çok videolarım, 1 milyon 600 bin, 2 milyona çatan videolarımız da var. Sağ olun, var olun. Bu ile 2 milyona çatan video. O demek ki, Qabil, ölkənin 18 yaşından yukarı özünü tanıyan, ağı qaradan seçə bilən insanların yarısına fikrini bir videoyla çatdı. Bu istiqamətdə fikrini çatdırdı. Yani ona göre dostlar, bilirsiniz ki, amalımız Xalq Cəbhəsinə dəstək verməkdir. Əli Kərimliyə dəstək verməkdir. Bu hökuməti yıxmaqdır. Yıxandan sonra mən də prezidentliyə namizədliyimi verəcəm. İstəsəniz məni prezident eləyin, istəsəniz Əli Kərimliyi, istəsəniz bir başqasını.
Dəyərli vətənlərim, dəyərli soydaşlarım, bu barədə biz düşündük də yəqin ki. Bu dün söz vermişdim sizə, bu gün TikTok videosu çəkəcəm, üstəlik o həkimlə bağlı. Ancaq adamın üstündə Allah var. Daxili İşlər Naziri, o bir dənə Adəmi həbs eləyirlər, Adəmin atasını çağırırlar polis şöbəsinə 5-10 dəqiqəlik pulu bölməyə. Birbaşa Daxili İşlər Nazirinin mətbuat katibi çıxır, onun polkovnik leytinat da nədir? Deyir ki, Adəmi polisə çağırdılar, atasından fərdi söhbət elədilər. Amma bir rayonun polis rəisi keçən il mavini 2 nəfəri vurub, birini öldürüb, birini yaralayıb. 2 ailəni dağıdıb. Bu ildə Qaxın, Qax rayonunun polis rəisi birbaşa ən tanınmış həkimi ortadan 2 yerə bölüb maşınla özünü. Əmisi oğlunu da özünü də öldürübdür. Daxili İşlər Naziri səviyyəsində ağzına su alıb durublar. Amma saytlar səviyyəsində paylaşanlar oldu. Sabah mən ürək sözlərimi deyəcəm, acı sözlərimi deyəcəm, görüm Daxili İşlər Naziri niyə buna bəyanat, baş prokurorluq Kamran Əliyev və Daxili İşlər Naziri. Arvadı qızı qalmayacaq. Sabah bir gözəl video yayınlayacağım, narahat olmayın. Çıxmışdı Çipiriz. Rövşən Əkbərov dilindən çıxmışdı Çipiriz. Burada biri yazır Rövşən Əkbərovdan da cip çıxıbdı çip. Ancaq başqa günlərdən çıxıbdı. Rövşən Əkbərovdan çıxdığını bilmirəm. Cədid Qabil bəy ürəyə də yazılır bura. Qabil bəy, yayından sonra imkan olsa əlaqə saxlayarsın. Mən köhnə izləyicilərinizi xakir bir əsan. Bəy, nə məsələdir? Yazarsın zəhmət olun. Mən yorunuq çıxıram, işlərim də çox olur. Amma mövzunu yazın. Necə olur, bir gün olmasın, sabah vaxt tapıb sizlə danışaram. Görək burada bəzi məsələlər çatdırırlar. Sabah artıq, sabah 5-ci gün, cümə günüdür. Keçək burada. Bəzi xəbərlər verək dostlar. Dostlar, bir də baxış sayımız çoxaldı. Bax, burada Telegram səhifəmizi xahiş edirəm. TikTok-da da xahiş edirəm ha. TikTok-da da. Və YouTube-da da görürsünüz, bir Telegram kanalının linkini paylaşırıq. İndi TikTok-da da paylaşacaqlar. Tez TikTok-a da qoyun onu. O Elsəvər var ha, Mehman Hüseynovun sevgilisi. O cinsiyyətini dəyişib qadın olan. O açıq şəkildə Pilson 18 pornosunu çəkibdi və açıq şəkildə də onu mən yayımlamışam. Açıq şəkildə. Türk oğlanla fikir ver. Ölkənin penitensiyar xidməti 300 neçə minə Türkiyədə cinsiyyətini dəyişir Elsəvərin. Türmədə ikən onunla sevişirlər. Mehmanla sevişirlər. Türmədə rəislər. Mehmanla Elsəvərin. İkisi bir yerdə rəisin soskası olur. Uzun sözün qısası, Mehman hələ cinsiyyətini dəyişməyib. Amma Elsəvər cinsiyyətini dəyişdi. Və indi Türk oğlanla seksə çəkilibdi və onu da mən paylaşmışam. Dəyərli vətənlərim, o da Telegram səhifəmizdə baxa biləsiniz. Və bundan başqa mənə müğənnilər çox-çox devlət adamlarının sekslərini atıblar təzə-təzə. Sözünü açıq heç bəzinə baxmamışam. Eləcə yazır qabir, bu filan məmurundur. Amma baxacam, xalqa düşmən kəsilən məmurlardırsa, ya hökumətin məmurlarla əlaqəli müğənnilərdirsə, hamısının sekslərini yayımlayacağam. Ona görə o Telegram səhifəmizə abunə olun. Çünki biz onları burada göstərə bilmərik. Biz nə, o istər ölüm hadisələri, nələr var ki, o YouTube-a, onlar hamısı orada göstəriləcək. Ona görə siz Telegram səhifəsinə abunə olun. Bax, odur, Elgün Ağayev, burada altta qoymuşam, üstəlik burada da indi qoyacaq. Burada da adminlər qoyacaq orada da. Siz o Telegram səhifəsində abunə olun. O belə. Heydər Əliyevin göstərişi ilə ermənilərlə Nəcməddin meyid alıveri, silah alıveri edən zaman Çingiz Mustafayev üstünə çıxmışdı fermada. Və Nəcməddin Sadıqov məruzə elədi ki, biz ermənilərlə alış-veriş eləndə Çingiz Mustafayev birbaşa üstünə çıxdı. Bilmədim nə qədər hissəni eşidə bildi, çəkə bildi. Heydər Əliyev dərhal deyir, öldürün. Və
Çingiz Mustafayevi döyüş zamanı arkadan birinci ayağından vururlar. Yadızlar da o kamera diye. Ay beni vurdular. Ayağından vururlar. Ayağından diyesin de vururlar. Sonra hastaneye kaldıran zaman Necmeddin Sadıkov'un birbaşa özü ya da adamları ele Banisya'ya çatmamış Çingiz'i öldürür. Kamerasında bütün Akrıncı kasetleri de alırlar. Heydər Əliyevə gönderirler. İndi sözüm indi ondan getmir. Heydər Əliyev tərəfindən sifarişi verilən, Necmeddin Sadıkov tərəfindən öldürülən Azərbaycan Respublikasının milli qəhrəmanı Çingiz Mustafayevin bugün doğum günüdür. Allah rəhmət eləsin, o əbədi qəlbimizdə yaşayacaq. Bundan başqa. Daha bir Azərbaycanlı vətəndaşı Hacı Gül Hüseyin Kərbalada dünyasını dəyişdi. Dünyasını Kərbalada dəyişəndə sevinirlər. Geri zəkalılar. Ağdaşda intihar hadisəsi baş verdi. 47 yaşlı Afər Sərdaroğlu İslamov qəbirsanlıqda intihar elədi. Hə, gedək. Bakıda qanunsuz fəaliyyət göstərən çiğ dönər emalı müəssisəsi aşkarlandı. Çiğ də dönər verilmişdir. Allah Cəllabadda keçirilən təlimdə polis, bir neçə polis xəsarət alıb. Amma bu elə belə şey deyil. Ha. Bunu mən sabah sizə deyəcəm. Bir neçə polis nə ola bilər? Güllə yarası ala bilər. Bak, burada açıqlamasını da yazmırlar. İki polis nəfərə ehtiyatsızlıqdan baş verib təlimdə yaralanıbdır. Qardaş, burada yenə bir əmma var. Bunu mən sabah sizə deyərəm, icazə verin. Deməli, kiber şəbəkə ifşa edilibdir. 400-ə yaxın vətəndaşa yarım milyon manat ziyan vurub. Yenə də yalan deyirlər. Dəyərli vətəndaşlar. Biz burada dedik ya, Mehriban Əliyeva ilətdirir bunu. Kapital Bankdan, cəmatın kartına girirlər. İndi baxın, birinci 5-6 nəfər çıxartdılar ki, 25 min cəmata ziyan dəyib. Gördünüz, dirəşəndən sonra dedim, elə bir nəfərdə 25 mindir. Nə danışırsınız? Təzədən dirəşəndən sonra indi nə deyirlər? 400-ə yaxın vətəndaşa yarım milyon manat ziyan dəyib. Pox yiyirlər. Yenə yalan deyirlər. Mən deyirəm sizə, 400 min, yarım milyondan çox kartdan oğurluq olubdur. Yarım milyon yox özdə, 10 milyonlarla pul oğurlanıb. Taksi şoförü gözləyən, taksi gözləyən xanıma qarşı, dünən göstərdim ha, o şeyini göstərirdi xanıma. Yadızdadır mı? Dünən göstərdim ha. Prius taksidə. Ona qarşı nə oldu? O sürücünü saxlayıblar. Polis başladı. İbrahimov məlumat verib. Deməli 1988-ci il təvəllüdü T. Yusifov müəyyən edilirdi. Barəsində tədbir görür. Yəqin ki, həbsə salacaqlar bir neçə sutqa həbsə. Qadınlar var qıraqdan. Güya ki, cəmat şey görmüyür. Şeyini göstərir. Yox əyə, sən şeyini görəcəkdi. Ayə, cəmat şey tapanmırdı. Sıraz hoppanacıydı maşından əyə. Aynadan girəcəkdi. Qapı da bağlıydı, aynadan girəcəksən. Yəni, giri zəkalı adamsın. Bəzilər dənizə gedir, dar plavki geyinir. Hələ bəzilər plavkin içində də qum doldurur, biraz da belə qabağı şişsin. Güyə ki, o seksual qızlar bundan xoşu gələcəkdi. Ə, giş, köpək oğlu. Cəmat pul axtarır. Ərəb axtarır cəmat. Hamı bilir ki, o plyajda səni kimi çuşqalarda pul yoxdur. Hamı bilir ki, o pullu oğlan gəlir, qalikini saxlayır orada, nə bilim o ən bahalı yerdə, ən bahalı vəziyyətdə. Üstəlik Azərbaycan qızları da onun gözünün içinə baxanda bilir ki, bu xoruz ikra yiyib, buğda yiyib, yoxsa gündə tövqlarla poxun içində işələnib. Hə, dəyərli həmvətənlərim. Deməli,
Rayon maşınlarının girişinə qadağa qoyulacaq. Hə, bu da KOP-dan əlaqəli olacaq və aylar öncədən, bəlkə də həftələr öncədən qoyulacaq bu qadağa. Nazirlik balıq ovu ilə bağlı əhaliyə müraciət edibdir. Qəbələdə süni nəfəs aparatı pasientin qida borusuna qoşulub xəstə ölüb. Ha, süni tənəffüs aparatını bura yox. Həm ya içəri salıblar, ya burdan salıblar, adam öldürüblər, nə isə. Qəbələdə. Deməli, xəbər verir ki, pasient əməliyyatə götürülüb, əməliyyat 69 yaşlı həkim, anestezoloq, reanimatoloq və Babayev, xəstəxananın digər həkimi Telman və Azər adlı şəxslərlə birgə edib. Əməliyyat zamanı intubasiya borusu xəstənin nəfəs borusunu əvəzinə qida borusuna salınıbdır. Nəticədə xəstə tənəffüs çatmamazlıq səbəbindən ölüb. Hey, boyumuzu yerə soxun məhzsin. Həkim boyumuzu yerə soxun. Oğuz 53 yaşlı adam, sərxoş kişi çayda boğuldu, öldü. Ötən il Azərbaycanda doğulan oğlan uşaqları üçün gözlənilən ömür uzunluğu 73,5-dir. Azərbaycanda fikir edir, bizi nə ələ salıblar? Azərbaycanda insanların 70% pensiyasını almadan dünyasını dəyişir. Ümumiyyəcə, pensiya yaşına çatmadan dünyasını dəyişir. Azərbaycanda şəxsən mənim kəndimdə ölüm yaş həddi 42-45 arasındadır. Azərbaycanda ölüm ən cavan ölümlər Azərbaycanda olur dünyada. İndi nə deyirlər? Bu il doğulan uşaqlar üçün bizim Səhiyyə Nazirimiz İlham Əliyev ekstrasensiymiş, vangaymış, İlham qanqaymış. Bu il doğulan uşaqlar üçün yaş biçimi ölçüb biçiblər 73,5 il. Yəni qızlar isə 78,4 il yaşayacaqmışlar. Bay, bay, bay. Ömrü biçiblər uşaq. Qarabağ Qarabağda deyən sənin futbol klubu osturtdular, məğlub oldu. Cəhənnəmə mə. Budur bax, seks budur bax, dəyərləmədən. Seks sadəcə verə bilməm efirə. Tür. Səsini də heç vermək olmur. Ah, uf, güya ki, bilə şeydir. Sən üzün, Elsəvər. Ay, Elsəvər, sən üzün üzlər görüb, götün bizlər görüb. İndi nədir? Güya seks olmuş kimi bizim məmurları özünə cəlb eləmək istəyirsən, ha? Pavel Durov 5 milyon avro depozit qarşılığında zaminə buraxılıbdır. Onun qardaşı da axtarılır, Interpoldadır. Və Fransanı Pavel tərk eləyənməz, Durov tərk eləyənməz, nəzarət altdadır, ev dustaqlarına buraxılıb. Nəysə, keçək buradan baxaq görə. Deməli, Azərbaycanlı güləşçi fikir verin, ha. Azərbaycanlı güləşçi Mogemedxan Mogomedov. Bax, haradansa bir güləşçi tapıb gətirirlər. O da deyib ki, İlham Rusiyada intervyu veribdi. Deyib, İlham Əliyevin mənə verdiyi o medaldan, İlham Əliyevin mənə verdiyi ordenlə ancaq metroya pulsuz düşə bilirəm. Heç nəyə yaramır. Fikir verdinizmi? Və İlham Əliyev aşağılırmış kimi danışıb sonradan başlayıb xalqdan üzr. İlham demək xalq demək deyil də, İlhamdan üzr istə. Xalqdan niyə üzr istəyirsən ki? Xalq onsuz da İlham Əliyevin köləsidir. Çox uzatmaq fikrim yoxdur. Dönərim. Abi, ben Bakıda polis bölməsində
İki gün işkence gördüm. Benim atam Haydar Aliyev'in evinde aşçıydı. Polisler benden 5.000 manat istediler. Vermedim diye cezaevine attılar. Der, babam der Heydar Aliyev'in yemek pişiren olup pobre. Beni der özümü hapsedildiler, beni pis güne koydular der. Değerli vatandaşlarım, değerli soydaşlarım, bu haberlerime göz gezdirin. Koy hele bir telefon zenci kabul eyleyin. Ay millet, bana bir çay getirin. Ha, bir telefon zengimiz var değerli dostlar. Bir zenciliye görey. Beyaz'dan zenciliği götürem mi lan? Yok, buna zenciliye. Aha. Ay salam aleyküm. Ay salam aleyküm. Sağ ol güzel insan. İstedik ki bize Rostov, siz o bölgede, siz her efirdeyim. İstedik biraz Rusya ile bağlı məlumat veririz. Buyurun. Vurdular da kardeş, her tarafı vururlar. Rostov'un neft bazası vurublar, düz bir hafta söndürebilirler abi. Ne var idi orada? Bize biraz məlumat ver de bilmirik ne var idi. Tamaşaçılar bilmir. Neçə ton neft var, neçə kilometre arası var, ne var? Rostovsk oblasının en büyük neft bazasıdır. Kamenchatski. En büyük neft bazası. Oranı vurublar, Qabil, bir haftada söndürə bilmirlər. Sönmək demir. Təsəvvürlə. Rostovsk oblasının her tarafını demək olar ki, elə bir gün yox ki vurmasınlar. Başa işte. Abi. İndi deyirsən yenə də atırlar elə mi? Əlbəttə atırlar. Hər gün atırlar. Hər gün. Hər gün vururlar. Rostovsk oblasının her tarafı vururlar. Hadi. O elə bir gün yoxdur vurmasınlar. Təsəvvür elə. Batistansiyanı vurmuşlar şəhərin, şəhərin batistansiyası vurublar. Neçə vaxtı şəhərin yarısı dışı var, yarısında yoxdur təsəvvür elə. Rusiyada bütün Wi-Fi'ları söndürüblər, kəsiblər, azaldıblar, cemaat internetə baxmasın, cemaatın heç nə xəbəri olmasın. Təsəvvür elə bu vəziyyətdədir. Ümumiyyətcə, insanlar yenə Zarodina deyib Putin'in götünə mi düşürlər, yoxsa insanlar narazıdır mı, Ruslar? Kanişlə, yox, yox kanişlə, cəmat hamısı bir dəqiqə. Hamı bu bir dəqiqə belə bir vəziyyətdədir ki, millət üçün Ruslar üçün görürlər bir vəziyyəti, başa düşürsən. Bir ara yadındadır mı, bəy, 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 bir ara yadındadır mı, həqiqətən Ruslarla əlaqəli çox sıx bir yerdə olan insanlarla danışırdıq biz. Hamısı yenə Putin qalib gələcək. Belə bu eyfarı ya uymuşlar. Belə... Yox, qabil o söhbət qutarıbdır. Elə bir söhbət yoxdur, qaqa. Bir dəqiqə işlisə, üzə cəmaat hamısı, üzə hakimiyyəti bilirlər ki, Putin nə poxlar vurdu, onu üzə cəmaat hamısı bilir. Ona görə cəmaat hamısı üzə işlisə, cəmaat hamısı üzə bilir ki, ya Rusiya çöküb, Rusiya üzə uduzur, uduzur çöküb dəmiz, bildin mi? Ha. 5.000 ton. Deməli 75 çən var idi. Hərəsində 375 min ton neft olub. Bəlkə də çoxdur. Yo, deməli hər çən 5.000 ton, cəmi 375 min ton yazırlar ki, yanacaqdır. Çox dəhşətdir. Dəhşətli bir rəqəmdir bu. Rostovsk oblasının ən böyük neft bazasıdır. Ha. İndi nədən qorxurlar orada? Yenə Ukrayna ordusunun gəlməyindən mi, Kurska girdiyi kimi girməyindən mi qorxurlar? Nədən qorxurlar? Əlbəttə, əlbəttə. Üzə cəmat, üzə. Əvvəlki hava deyil. Cəmat hamı görür, bilir ki, su. Ukrayna gəlir, daha Ukrayna üzə dağda gəlir. Bir də ki, qabil istəyirsən. Bütün vayenlerini ya pulunu kesirler. Kursanların Rusya kursanların pulunu kesip pulunu vermir, bildin mi?
Ha, biz onu eşitdik, efirə də çox vermişəm. Hətta Hindistanın prezidenti belə dedi ki, məndən döyüşçülər gəlibdir, könüllü niyə pulunu vermirsən? Bey bir de bir şey diyeyim. Yaralıları yığmağa yer tapar. Bərbad. Bu cəmaət didərgin salıb Putin öz ölkələr şey torpağında qaçqın olan o Kursk tərəfdən gələnlərə günə deyəsən 130 dollar nə verirlər? O nəyinə bəs eləyəcək ki o? Abi ayda bu nə qədər pul eləyir ki? Bunun nəyinə çatacaq bunun ayda? On bin rubl ne kadar elir bey? Yüzü diyelim de o boyda pul için düzülürler o çete videoları var. Seferberi hesab necə gedir? Həm könüllü gedən var mı döyüşə, həm de seferberi necə gedir? Vay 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 vay. Dəhşətdir bəy, dəhşət. Deyirsən insanlar bayaq bu boyda neft bazaları vururlar. Benzin hələ yaxşı sərbəst tapa bilmir. Yəni hələ ki insanlar ərzaq zat tapa bilirmi, yoxsa qiymətlər qalxıb alırlar, yoxsa qalxmayıbmı, necədir o? Bir şey də soruşum sizdən. Bu Rostovdan imkanlı adamlar köçüb tərk eləyib bu bölgələri. Gedənlər çoxdur, əlbəttə. Çoxsuz sıx gedib. Gedənlər çoxdur. Rastoda kim qalır? Rastoda elə belə maliki biznesmen var, balaca biznesmenlər. Elə belə də yalanlar o ailəsini saxlayan bir balaca. Hə, elə belə onlar qalıbdır, vəssalam. O böyük biznesmenlər ki var, onların heç birisi Rastoda yox. Hamı tərk edib çoxdan çıxıb Rastoda. Hə. Heç nə. Başqa nə deyə bilərsən? Yaralılar deyəsən, meyitləri yandırırlar, eləyirlər, eləmi? Bax, necə bax, Azərbaycan İlham Əliyev necə günə qoyubsa, Putin də Rusiyanı o günə qoydu. Bizim Azərbaycanlıların axırı necə day bəy? Aparırlar mı? Soruş, tuturlar, baxırlar, vayını çatamı yoxlar.
дала период. А, бой, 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 бой. Конечно. Şimdi ben sana diyor, o sen yapacağım hemen o dediğim uşağın ne günde tapular olur Mişe'den, iki günde sonra tapular Mişe'den. Yes, ben ölmemiş, ben sağ kalmış dedi tapular. Gettiler Balisi'ye, Balisi'de bana bakan yoktu, malzeleri yoktu, pul da vermediler açı. Yadızdadırmı değerli əməlim, bizdə savaş gedəndə Türkiyənin həkimləri də gəldi. Düzdür, orqan alverinə deyirlər, qarışan mafiya da olub orqan alverinə, amma Türkiyə həkimləri də gəldi, çox kömək elədi. Nəysə, çox sağ ol, bəy, arada bir bizə qoşu, bizə məlumat verdi, abə belə. Başla, bilməsə, həmin o sallatın nə gündə olduğu keçini sənə atacağım, göstərərsən. Çox sağ ol, var ol, çox sağ ol. Oldu qabil, dava qatırsın, dava gecəsindir. Xeyrə qarş. Bu, yəni biz o şəkil əlbəttə Telegramda göstərə bilərik elə videolar, elə şəkilləri. Bu da Azərbaycan, ay dostlar, ay dostlar, Azərbaycan budur, bu, bax, bax, bax. Siyasi media, sonradan keçirdilər, dövlətlə gedilər. Amansız əsəm, rətizlərimi çıxartdılar ayağımdan, mən o qədər çıxıda salıbam başımdan. Belə vicdanım, belə qeyrət diyorlar. İnsan sizə, hamımız insan sağlıq. Polis, polis görün necə döyüb, ay millət. Polis görün necə döyüb ay millət qazini. Bir dəfə döyüb protezini qırmışdı. İkinci dəfə də başına torba keçiribdi. Bax, bu boyda ayaqların ikisi də olmayan qazini necə döyüblər. Buna kim qazi bu? Özüm onu duyan Azərbaycan xalqına, Azərbaycan qadınlarına. Sizə müraciət edirəm. Mənə kömək olun. Buna mı ki davranıb Azərbaycan saatini polislərimizin başımıza oynatsın? Satılının polisləri, xüsusi sizdən məşğul olacam. Göygölün dünən 15 yaşında atası siyasi fəaldır deyə 15 yaşında uşağı piyan olub döyüb, təhqir eləyib, zorlamaq istəyib aparan, qaçırdan polis rəisinin mavini. Canınızı məndən qutaramayacaqsınız. Parça-parça ətinizi qopardacam. Bu belə parça-parça eləyəcəm sizi. Dişimlə parçalayacam sizi. Dəyərlə vətənlərim, yenə savaş təbliğatı gedir. Baba, Əli bəy də danışır. Savaş təbliğatından Əli bəy də danışır bugün. Yenə savaş başlayır, ay millət. Yenə savaş başladılar bunlar, ay millət. Ay millət, savaş təbliğatı başlattılar. Ay yazıq mənim xalqım. Mənim yazıq millətim. Bunu şey eləməm olar ha. Azərbaycanlı deyə özdə. Nə tər vurublar Allah Allah. Meşədən tapıblar ha bunu. Boy. Rusiyada, Azərbaycanda bu diktator olan ölkələrdə necə də insan həyatı çox ucuzdur. Bir daha sağ tərəfə baxsa zəhmət olmuş. Gör nə qədər yeri gəlir, işsiz gəlir. Hamısı axranalar zat, hamısı düşdü bunun üstünə. Hamısı düşdü bunun üstünə. Axranalı, maxranalı, baxın, hamısı. Amsterdam'da bir seçkilə alış haqqı alınır. Burada vermək gəlir. Bunun axranalar var da bu pulludur.
Dəyərli həmvətənlərim, dəyərli soydaşlarım, tez-tez xəbərlərimə baxın, vacib xəbərlərim varsa bazamda onları tez sizə təqdim edeyim. Deməli, Kamran tez-tez verəcəm xəbərləri. Burada videolar var, bunu verəməyəcəm, çünki baxmamışam. Əziz həmvətənlərim, bir tərəfdə Donetsk tərəfdə deyirlər ruslar acca irəliyir, acca irəliyir. Amma cüzi irəlilər, özləri şərait yaradılar, o dağılmış xaraba yerdə acca irəliləsin. Amma bunlar daha sürətdən Kurska tərəf irəliyir. Buna bax, şərəfsi. Bundan emindən başqa adam yoxdur da ölkədə. O da bak. Buna bak, öyle belliler, belliler ya, belliler, buna bak, üçü de bellidir, üçü de, üçüne de bak, üçü de bellidir, fikir ver, buna bak ya, üçü de ne neyinir, buna bak, Emin uşaq, ha, buna belliler, yani koyar, bu nedir, bu nedir, silahdır, de. Bu ne silahdır, bozguf gösterirdiniz, başka şeyler gösterirdiniz, yani dostluk işaretini, neyse bir şey gösterirdiniz, belliler ya. Deyir, bax belə deşərik deyir. Çatda da bu deməkdir də bu. Üçü də buna bax, bellidir bax. Petux yığını petuğa. Emin səni uşaqlarınla bir yerdə axtarlayacağam sən. Deyəli mən buna baxaq şöyə tez-tez. Burada bir neçə xəbərim var. O 2 saat içində. Buna bax. Deyəli mətən ev tikibdi, ev alıbdı Bakıda. Diskoteka ilə üzbəüz ev alıb Bakıda. Bax. Diskoteka ilə üzbəüz ev alıb. İnsan cür bəcür şeylər görür burada. Bəlkə satar buranı köçək. Bax görürsünüz, dəyərli həmvətənim. Diskotekadır, ev alıb üzbəüz diskotekadır. İndi gəl orada arvad saxla, uşaq saxla. Bu görüntü neçə binalardan görünür? Neçə yüz insan ailələ, neçə yüz ailələ? Ailələr tərəfindən izlənilir. Ayıbdır. Buna bax. Rabil Eyyubov, Kürt Rabov, Bəylər Eyyubovun mavini. Baxın. Eyyubovlar, bəylərin adamları kef edir. Harada? Dubai'da olanlar da bunlar. Hə, Dubai'da bax. O da bax. Azərbaycanın milyonlarını aparıb Dubai'da qoyurlar bax. Bir tərəfdən mollalar aparıb qoyur Ərəb əmirliyində pulları mollalar. Bir tərəfdən də Bəylər Eyyubovun, İlham Əliyevin sülaləsi. Buna polis əməkdaşı uşağa deyir, məktəbə gəl, maç. Birbaşa məktəblərə hücuma keçir. Bak, polis övladları atanızdan tələb edin özünüzə. Ay buna deyir, şu məktəbə gəlmə deyir. Polis dəfəri gəldi. O, direktorun meydan kimi əməkdaşından və Rüstəm Obadan şikayətçi olduğunu bildirdi. Bak, polis gör nə deyir. Polis deyir ki, uşağa hücum çəkib, uşaqları aldadır. Polis deyir, uşaqları məktəbə gətirməməlisən. Valideynə deyir, gətirəcəm. Ay, ölkə dəlixanada ki, bir tərəfdə yetişinin yaşına çatmayan uşaqları qaçırdılar. Bir tərəfdə polis maşınla üstümüzdən keçir. Ay ki, bir tərəfdən bütün məktəblərdə narkotik satdırırlar. Ölkə dağılır ki, sərbəst güləy... Satdırdım. Vacib dəsin, nə amma? Dedim. Buna baxa kürək nədir? Bakıda hava limanı. Ooo, 2 dənə sumkaya 1000 manat. Nərdəyisə 1000 manat. Baxın. Da, əməkdaşlar... Baxın. Namik qüsurlu ən güclülərdəndir. Baxın. Dəyərlə mətələn, baxın. 2 sumkaya 1000 manat. Yoxdur dünyada belə bir şey. Bakıda hava limanında əməkdaşlar yuxarı vəzifəli şəxslərlə əl bir olub, açıq aydın vətəndaşları sorurlar. Niyəsini, necəsini videonu izlədiyikdə mütləq biləcəksiniz. İki çantaya görə 986 manat pul ödəmək. Görəsən, qaydalarımızda belə bir bənd varmı?
Ümid edir ki, aidiyyatı qurumlar məsələyə aydınlıq gətirəcəklər. Ha, buna nə qədər? 37 Şubaya nə qədər pul verməkdir? 37 Şubaya 561 manat 3 pul, bagaj pulu. Mən nə olacaq da bu birim boyu? Deməli, bir nəfərin uçuş biletindən iki dəfə baxa. 25 lira 400 manat. O da nə qədər eləyir? Baxır, qardaş, baxır. Hesablayır. Bu da eləyir, qardaşı 425 manat. Maçı vasıqa, maçıda sütlə. Ha, deməli, bu ölçüdən... Bu üçün nasıl ne kadar vermeliyiz? Biz 1000 manat hem ne kadar? 1000 ne kadar? 560 o da 400 ne kadar. Bir de 1000 manata yakın. 986. 986 manat. Bu iki tane sunkuya bir bagaj pulu vermeliyiz. Değil mi? Özünü inanırsanız dediği ve. Elektron bilet değil. Yok bu çocuğum ne oldu? Düşünün ne kadar kusun. Yok o yok. Ben sen beş çocuğum. Qardaş, bunlar haqlı idilarsa, niyə çəkilişdən qorxurlar? Bax, bunlar haqlı idilarsa, niyə çəkilişdən qorxurlar? Salam Qabil bəy, sabahın abonə demə, dəyərli dostlar, dəyərli həmvətən, dəhşətdir. Buna bax, gəl biraz buna baxaq, keyfimiz açılsın heç olmasa. Keyfimiz açılsın heç olmasa. Точно, точно Hindistan mahnısını baxın İranın mollaları oxuyur. Hindistan mahnısını baxın. Ona görə deyim, harada molla gördünüz, tutun götünü qayırın. Tutun, qulağından ağzına verin. Dini imanı olanları sevirik biz. Dini imanı olan başqa şeydir, molla başqa şeydir. Belqorod köçür. Atışma gedir. Ermənistan Rusiyanı rədd edib ABŞ-ı gətirir. Ermənistan bu dəfə İrəvan vurulacaq. Paşinyan devrilsin deyə. Paşinyan reytingin salıblar kifayət qədər aşağı. Rusiyanın keçmiş hava hücumundan müdafiə komandanı deyir ki, deşik reşotkadır, S-300, S-400, S-500 heç nə yaramır. Yəni, bu silahların qabağında bizim hava hücumundan müdafiə silahlarımız yoxdur. İsrail deyir, İran deyir, İsrail vuracam, hazırlaşıram. Pox yer gələt edir. Maria Zaharova idi məsələ bunu, deyim qara. Qarabağ ermənilərin köçülməsi ilə bağlı Putinlə Əliyev Bakıda razılığa gəlib. Buna bax, buna bax, hamı burnunu bir cürə düzəldir. Birazdan bütün qızların burnu belə olacaq. Ay kişi, Könül Kərim olan burnuna baxın. Birazdan hamının, bax, Bayram Nurlu'nun da burnu belədir. Bax, birazdan hamının burnu belə olacaq, bax, bütün qızların. Amma Könülün əvvəlki burnu belədir, bax. Əvvəlki burnu Könülün belədir, baxın. Hamı ağzını, burnunu qayırtdırır, dalını qayırtdırır. Hamı deyəndə belə müğənnilərin çoxsu hamısı, olması da çoxsu. Əzanı gəlin bir Azərbaycan dilində izləyək görək, əzan necə səslənir. Görək, xoş gəlirmi bizə? Qardaşlar, bacılar, həmişə əzanı dinləyirik biz ərəb dilində. Başa çox adam düşmür. Gel görək, başa düşsək görək nə deyirlər. Allah böyükdür, Allah böyükdür. Allah böyükdür,
Şehadet verilem Allah'tan sonra ayrı bir Allah yok. Şehadet verilem Allah'tan ayrı bir Allah yok. Şehadet verirem Muhammed Allah'ın tarafından gelip. Şehadet verirem Muhammed Allah'ın tarafından gelip. Has tarafından gelip. Muhammed Allah'ın tarafından gelip. Ne ter gelip. Has tarafından gelip. Allah'ın tarafından. Allah'a tərəf deydi, oradan gəldi. Bunu vəbşi ümumiyyətcə Allahu Ekber, Allahu Ekber şəhadət gətirirəm Allahdan başqa heç kim yoxdur. Heç bir Allah yoxdur. Bunu ümumiyyətcə Allahdan başqa Allah yoxdur. Bunu adi gərək mahnı kimi, yəni söz kimi oxumaq olmazmı? Şeir kimi məsələn. Allahu Ekber, Allahu Ekber. Şəhadət gətirirəm. Allahdan başqa Allah yoxdur. Məhəmməd o tərəfdən gəlib. Bunu ümumiyyətcə belə sözlə demək olmazmı? Gələndə Allah bunu oxuyasam, ondan nə təsir edir? Ümumiyyətcə bunu oxumaqsa, niyə ərəb dilində oxuyuruq, belə Azərbaycan dilində oxumuruq? Niyə Azərbaycan dilində oxumuruq? Çünki Azərbaycan dilində oxuyanda, türk dilində oxuyanda qaçırlar, bu nədir? Yaxşı səsləmir, eləmi? Ha? Qurtlar Vadisini Azərbaycan dilində tərcümə eləyəndə nətər olur? Şehadet verirəm Əli Allahın vəlisidir. Namaz qılmağa qaça-qaça yedin. Namaz qılmağa qaça-qaça yedin. Həqiqətən bu var mı yoxsa məzələnir mi? Yaxşı iş görməyə qaça qaça gedir. Axırını məzəliyyət verir. Dəyərlə mədənlərim, İlham Əliyev yenə deyib icra başçıları talançılıqla məşğul idilər. İlham Əliyev deyib, dünən deyib, Nə deyib? İcra başçıları talançılıqla məşğul idilər. İndi hamısı yaxşı deyiləm İlham Əliyev. Neysə, deyiləmədələn, dəyəli soydaşlarım. Deyiləmədələn, burada Ukrayna ordusundan nə var? Rusiya mətbuatı xəbər verir ki, Türkiyənin ən böyük banklarından olan Ziraət Rubl hesabından imtina etdi. Rubldan hesabların açılmasını dayandırdı. Rostov vilayətində yanan Atlas neft bazasında yeni partlayışlar baş verdi. Ukrayna silahlı qüvvələri Kursk vilayətində qazanxanasını bağlayıb. Deməli, politolog bildirib ki, Lukashenko ilin sonuna kimi orada olmayacaq. Lukashenko istifa verəcək. Moskva və ondan kənara çatacaq. Ukraynaya yeni ballistik raketi Moskva və ondan o tərəfə də gedəcəkdir. Qazaxıstan bankları kütləvi şəkildə Rusiyaya qarşı maliyyə sanksiyalarına qoşulmağa başladı. Bütün banklar qoşulmağa başladı. Bir dənə Əliyevdən başqa hamı Putinlə qaçır. Bir dənə Əliyevdən başqa hamı Putinlə qaçır. 3000 rus əskəri mühasirəyə düşdü. Josep Borrell Ukrayna hava hücumuna müdafiə sistemlərinin ayrılmasından və qərb silahlarının istifadə qoyulan bütün məhdudiyyətlər götürülməsinə çağırıbdır Josep Borrell.
Kazakistan'ın Freedom Bank'ı Rusya Zolotoya Korona'dan ödenişleri artık kabul etmir. Deməli, İran rəsmi olaraq məlumat verdi. İran Türkiyənin dronu, sərhədi keçən dronu vuruldu, salındı yerə. Belarus hərbiçiləri heç bir ölkə kənarında heç bir əməliyyata qoşulmayacaq. Yəni Rusiya tərəfindən heç vaxtı vuruşmayacaq Belarusiya, belə bir şey dedi. Məsud Peşəkyan Türk olsa da ilk dövlət səfərini İraka edəcək, İraka. İraka edəcək, bunu da çatdırdım. Abi, ben sen bilmiyorsunsa ben hardan bileyim? Senin baban Aliyev'in aşçısı olmuş. Sen bilmirsen ben onu hardan bileyim? Acaba burada ne değil? Yani Türkiye, Kazakistan, Belarusya, Ermenistan, hatta İran bile mesafesini koruyor ama İlham Əliyev bir başa gedir, Putin'in kucağında oturur. Allah xeyir vermesin deyirlər. İlərin Allah xeyir vermesin deyirlər. Uzun sözü gözəl yayımız oldu. Efirin əvvəli laf gözəl oldu. Zaman zaman izləyicilərimizin sayı 5000'e çatdı. Zaman zaman da indi 3000'dən artıq izləyicimiz var. Ama sizi yormayacağım ben. Ama sizi yormayacağım, çok da danışmayacağım değerli həmvətənlərim. Təkcə dostlar, İlham Əliyev xalqımıza karşı birbaşa soyqırım edir və polisləri xalqdan üzbəüz qoyubdur İlham Əliyev. Əsas məsələnin motivi nə oldu? Putinlə İlham Əliyev ermənilərin Qarabağa gəlməsinə razılaşıblar. Günün ən dəhşətli mövzusu buydu. Bundan əlavə Maria Zaxarova ermənilərin Qarabağdan çıxmasını etnik təmizləmə adlandırıbdı Rusiya. Çox qəbul edilməzdi, dəhşətdir. Erdoğanın Bilalı göndərib İlham Əliyevin bütün hesab kitabı bağlamağa, uca artıq ordu gələcək. Türk ordusunu sabahdan təbliğat aparacağım. TikTok videoları. Türk ordusunu gül çiçəkdən qarşılayın. Gələcək. Türk ordusunu gül çiçəkdən qarşılayın. Gələcək. Qabil dedisə gələcək. Çox güman ki gələcək. Gəlməsə bəlkə nüvə silahı zad atıla bunun qabağını kəsir. Yoxsa Türk ordusu gələcək. Azərbaycanı, Qafqazı, tək Azərbaycan yox. Qafqazı Rusiyanın caynağından təmizləməyə gələcək. Türk ordusundan danışdım. Bu məsələlər çox söhbətlər getdi. Çox maraqlı, məhsuldar, gözəl efirimiz oldu. Gözəl efir olduğuna görə də zaman zaman 5000, 5500, 6000-ə qədər iki platformada izləyicimiz oldu. Maşallah, maşallah. Sağ olun, var olun. İnşallah sabah da bir-iki xəbər gözləyirəm. Onlar da gəlsin, TikTok videosunu çəkəcəm 10 dəqiqəlik. TikTok videosu yayımlanan zaman hamı bəyənsin, paylaşsın ki, 100 minlərlə, yarım milyon, 1 milyon insan ən azı izləsinlər. Başqa, sağ olun, var olun dostlar. Qabildən düzünə yazın sayımızı bilək. Sağ olun, var olun. Qabildən düzünə, qabildən düzünə, qabildən düzünə yazın sayımızı bilək. Nə olur, xəbər var? Sağ olun, var olun dostlar. Sağ olun, var olun.